Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Azərbaycanın Ali Baş qalibi və Ali Baş qələbəsi ətrafında danışacağıq. Ölkə hərb və sülhünün möhtəşəm bayramını keçirdi. İyun ayının 26-sında keçirilən tədbirin statistik adı belə idi. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev iyunun 26-sında Silahlı Qüvvələr günü münasibəti ilə Gülüstan Sarayında Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrup ilə görüşüb. Əslində isə bu yalnız tədbirin qısa adı idi. Dövlət başçısı geniş mənada xalqla, dünya Azərbaycanları ilə, müttəfiq dövlətlərlə, ümumilikdə isə dünya ilə, beynəlxalq auditoriya ilə görüşürdü. Burada həm beynəlxalqlıq vardı, həm də beyin. Məhz beyin əlxalqlıq. İzah edəcəyik. Çünki birində qlobal hədəf, ikincisində isə milli maraqlar əsasdır. Əliyevin çıxışında üç əsas istiqamət var idi. Birincisi daxil üçün, ikincisi xaric üçün, üçüncüsü tarix üçün. Ali Başkomandanın şəhidləri yad etmək ilə başlamasında keçilən şərəfli yola və bugünkü əzəmətli nəticəyə görə düzlənməli olduğumuz ruh səfinə ehtiram var idi. Və elə buradaca dərhal şəhidlərin qisasının alındığını xatırlatması, bir tərəfdən bu əvəzsiz itkilərin doğmalarına, əzizlərinə təsəlli idisə, digər tərəfdən intiqamın yerinin həmişə göynəyəcəyi, 3000-ə yaxın itkimizin, minlərlə yaralımızın unudulmayacağına söz verilməsi, and içilməsi idi. Ümumiyyətlə, hər şey Əliyev üslubunda idi. Prezident əvvəlcə zamanında nə dediyini xatırladır, daha sonra isə dediyi həmin sözün aqibətini söz və əməl arasındakı ülvi əlaqəni nümayiş etdirirdi. Məsələn belə. Hər il 26 iyun tarixində hərbçilərlə görüşlər əsnasında mən deyirdim ki, gün gələcək, biz öz doğma torpağımıza qayıdacağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik. Deyirdim ki, əgər danışıqlar yolu ilə bu mümkün olmayacaqsa, hərbi yolla bu məsələni həll edəcəyik. Belə də oldu. Uzun illər davam edən danışıqlar heç bir nəticə vermədi və Azərbaycan öz ərazi bütövlüyünü, tarixi ədaləti, beynəlxalq hüququ döyüş meydanında təmin etmişdir. Hər il bu bayram gününü qeyd edərkən biz özümüzə söz verirdik ki, nəyin baxasına olursa olsun, doğma torpaqlarımızı işğalçılardan azad edəcəyik. Bugün qürur hissi ilə deyə bilərəm ki, biz Silahlı Qüvvələr gününü müzəffər ordu kimi, qalib xalq kimi qeyd edirik. Və yaxud Ali Başkomandanın bu fikrinə qulaq asaq. Biz bu günü yaxınlaşdırmaq üçün hazırlaşırdıq. Və dəfələrlə mən öz çıxışlarımda demişdim ki, hər gün biz bu günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırdıq. Və əlbəttə ki, görəndə ki, dünyada beynəlxalq hüquq norma və prinsipləri köbudcasına pozulur. Aparıcı beynəlxalq təşkilatların qərar və qətnamələrinə məhəl qoyulmur. İşğalçı Ermənistan daha da azğınlaşır. Bizim torpağımızdan çıxmaq istəmir. Əlbəttə ki, biz daha ciddi hazırlaşmalıydıq. Bu hazırlıq hər tərəfli olmalıydı və bu hazırlıq işlərinə biz vahid konsepsiya çərçivəsində yaxınlaşırdıq və bunu müəyyən edirdik. Əliyevin çıxışı demək olar ki, belə söz imza paralellərindən məntiqi giriş nəticə kontekstlərindən ibarət oldu. Özü də burada bir vacib məqam da var axı. Biz onun dediklərinin hər birinin nə qədər doğru olduğunun tarixi prosesləri izləyən jurnalistlər kimi əsl şahidləriyik. Məsələn, prezidentin vətən müharibəsindəki qələbəyə verdiyi dəyər belədir. Bu tarixi nailiyyətdir. Azərbaycan xalqının çox əsirlik tarixində buna bənzər parlaq zəfər olmamışdır. Biz bütün gücümüzü səfərbər edib, düşmənə sarsıdıcı zərbələr endirib,
düşməni məğlub etdik, tarixi ədaləti bərpa etdik və ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. Niyə tarixin aliyyətdir bu sualının başqa cavabları da var. Buyurun qulaq asın. Qarabağ münaqişəsinin ilk günündən bu prosesləri izləyənlərdən biri də mənəm. Məşhur akademik Aqambekyanın humanitiyə, həmin o və ya həmin bu Fransanın humanitesinə verdiyi təxribat versiya müsahibəni, Zori Balayanın münaqişəni alovlandıran Ocaq kitabını, bu prosesi hələ ki bir tarixi anlaşılmazlıq kimi yanaşan yerli tarixçilərimizin elmi cavablarını, Sovet Azərbaycanının sadədil xalqının mərkəzə Sovet İttifaqı Komünist Partiyasının rəhbərliyini olan Məsum İnamının nümayişi kimi keçirdiyi ilk ürkək etiraz aksiyalarını, ermələrin milli həssaslığımızın nəbzini yoxlamaq məqsədi ilə topxanada başını edam kötüyünə qoyduğu ağaçlarımızı və bu ağrını milli sinir sistemi ilə hiss edən xalqın izdihamlı, sürəkli mitinglərini, Azərbaycan insan Heydər Əliyevin SSRİ hakimiyyətində tutduğu bütün postlardan uzaqlaşdırılması ilə Kremlin antitürk siyasətinin ardıcıl təzyiqlərinin erməni tərəf mövqeyinin bizdən ötürü yeni-yeni ağır nəticələrini, milli müqavimətimizə qan qəddarı cavab 20 yanvar qırğınını, dişsiz sovet vasallarının azadlıq fədailərinin qanı üzərindən keçərək hakimiyyətə gəlişini, Xocalı soyqırımını, Şuşa, Laçın, Kəlbəcər və başqa rayonlarımızın işğala verildiyini, milli küçə hakimiyyətinin prezident sarayına uğursuz transferini, bir sözlə hər nəyi, hər kəsi, hər şeyi yaxşı xatırlayıram. Və İlham Əliyevin 2-ci Qarabağ müharibəsinin nəticələrinə verdiyi qiymətə də mən məhz bu arxa fondakı, alt qatdakı bütün informasiyaları xatırlamaqla qulaq asırdım. Əliyev 1-ci Qarabağ müharibəsini milli faciə adlandıranda onun nə qədər dəqiq, nə qədər haqlı və nə qədər ədalətli olduğunu bütün ruhumla təsdiqləyirdim. Əlbəttə ki, 1-ci Qarabağ müharibəsi bizim üçün böyük faciə idi, milli faciə idi. Eyni zamanda bu böyük humanitar fəlakətə gətirib çıxardı, çünki o vaxt Azərbaycan əhalisinin sayı 8 milyonu idi, onlardan 1 milyonu qaçqın və məcburi köçkün vəziyyətində yaşamalı olmuşdur. Bizim demək olar ki, iqtisadiyyatımız tamamilə dağıdılmışdır, sənaye potensialı məhv edilmişdir, iqtisadi inkişaf haqqında söhbət belə getmirdi və bu böyük humanitar fəlakət əlbəttə ki, ölkəmizi uçurum kənarına qoymuşdur. Biz burada yəqin ki, tarixi ekskurs etməli, yenidən keçilənləri təkrarlamalı olacaq. Bir az daha keçmişə dəvət edirəm sizi. Mütəllibovun Azərbaycan Sovet Hakimiyyəti dövrünə. Osman Mirzəyev, prezidentin mətbuat katibi, Azərbaycan və Ermənistan müxalifətinin səylərinin nəticələrini şərh eləyir. 1989-cu ilin nəticələrinə görə, keçən nəticələrinə görə, ancaq təntillər və iş dayandırmalar nəticəsində bizim respublikamızda 204 milyon, biraz da artıq ziyan deyib, 204 milyon. Mən maraqlandım, görüm Ermənistanda nətərdir vəziyyət. Düzdür, onların sənayesi bizim sənayi ilə müqayisə ola bilməz. Amma görün, bizdə 204 milyon, onlarda 12 milyon ziyan deyib. Bizdəyiz. 12 milyon para, ta ki, 204 milyon ara. Yəni bu onu göstərir ki, müxalifətdə olmağın özü də ustalıq istəyir. Elə-elə hərəkət eləyəsən ki, nəticə itibarilə əhaliyə ziyan deyilməsin. Və prezident deyəndə ki, bizim iqtisadiyyatımız demək olar ki, tamamilə dağıdılmışdı. Sənaye potensialı məhv edilmişdi. Mənim yadıma həm də bu düşür. Və ya 1-ci Qarabağ müharibəsi bizim üçün milli faciə idi deyəndə, mən ən yaxın tariximizə məxsus ayrı-ayrı faktları xatırlamalı oluram. Bir qrup küçə siyasətçisinin dövlət idarəçiliyinə soxulmasını, gəlişi ilə siyasi ictimai inzibati başı pozuqluq əxlaqını yaymasını, qrup psixologiyasını ki, bugün də içimizdən çıxmaq istəmir ki, istəmir. İxtiyar bəy, sizə bir mənim sualım var. Yəni, məsələni mən istəyərim siz deyəsiniz. Əgər siz buna deməyəcəksiniz, yəqin ki, burada cavab verin, tapılmalı və deməlidir. Birbaşa sizə aiddir, yəni deyək ki, buradakı oturanlara da aiddir. Amma istədim ki, siz cavab verəsiniz.
Respublikada rüşvet baş getirip gelir. Talan gelir. Bunun da Nizami demişken eğer uğurlanan maldan haber yoktursa demek o gözetçinin orada eli var. Demek burada milis organıdır, prokuror organıdır ve bir de mahkeme organıdır. Demek burada oturan organların eli var. Bunu neyle izah edersiniz? Bak burada, bakanımız burada. Bunu neyle izah edebilirsiniz ve ben necah verersiniz buradaki? Sabah ben cemaatı diyeceğim, cemaat bu nedir? Demirler devlet kurusunu kururum. Demirler kadrlarınız deyirik, budur, burada oturur. Bak bu beylerdir, bu hanımlardır, bu yakışı kişilerdir. Ve bu ülke niye dağdala bana? Ben niye bak burada oturan, sizin içerinizde oturanlar değiller çeşit. Komünistlerin vaktinde dedelerine rehber. Rüşvet bir böyle değildi valla. Bu burada yüzde içerisinde var mı sağ? Hamız değilsiniz. Bu bak bunu bana izah edeyim görün bunun sebebini. Tabak ki sabah biz gazette de ya da halk aşkı kabağında derken kalk. Bak bunun sebebi buydu. Ben bunun sebebini izah edebilirim. Her şeyin o sağla buraya çıkanların çoksu cevap versin. Kim danışırsa onu sebebiyle burada rehberler cevap versin. Hürmetli Prezident. Sizin sualınız. Özür istiyorum burada. İbrahim Bey de bir hatırını öder misin? Kömür çıkana dağıdır. Harici iktisat alakalardan dağılır. Ne bileyim, benzin nev satılır, yanacak satılır, Respublikadan dağıdırır. O güne bu Respublika gelip çatıp ki, bak burada oturan beylerim ve hanımlarım ve benim hesabım, o güne gelip ki, Azerbaycan'ın bazı yerlerinde, rayonlarında benzin tapılmıyor. Aman Ermenistan, Azerbaycan benzin aparılır, satılır, o yüzden külü pul mu? Bunu adı vatandaş bilir. Hüzuhamızda deyilir ki, böyle söyledik ki, bu hükümet ne vakit ağlayacaktı, canı kurtarsın. Çoksa burada oturanların bezleri deyirler ki, bunlar bir yıkılsaydı canını kurtaraydı mı? Hak cephesini dinlemiyorum, Allah cephesini dinlemiyorum. Bunları izah edelim. Bak bu budur. Bak, bu cemiyetin bugünkü belasıdır ve bugünkü hukuk muhafaza organları buna cevap vermelidir. Hürmetli Prezident, sizin sualınız, daha doğrusu narahatlığınız çok haklıdır. Bu nəinkisi bütün halkımızı, bütün bizim hamımızı narahat edir. Ve burada mən hesab edirəm ki, üst örtülü danışmaq, üstü pərdəli danışmaq lazım deyil. Bizə açıq həqiqət söyləmək lazımdır. Burada sualın ünvanı baş prokurordur. Prezident bu sualı verərkən yəqin ki, heç ağlını da gətirmir ki, təxminən 3 ay sonra hakimiyyət böhranı dövlət böhranına keçəcək. Silahlı üsyan baş verəcək. İndi çarəsiz suallar verdiyi bu adam, bu baş prokuror ona sual verən prezidentin elə özünün həbsinə sanksiya verəcək. Və yaxud Ali Məhkəmənin sədri. İndi prezidentin qarşısında əslində ölkənin məhkəmə sistemindəki biabırçılıqları fişəyir. Onlar necə çıxarmanın qaydasını bilmirlər, bəy. Elə hamı bu saat bax, bütün icra hakimiyyəti, nazirlər, hamı ilə düşman olmuşam. Özü də maraqlıdır, məhkəmənin papağının üstündə yazılır, Ədliyyə Nazirliyinin məhkəməsi. Hamı görür Tahir Kərimdə. Nə var, indi bir qanunun hüquqdan bir bazı danışır, deyir. Mən deyirəm, öyrənilməlidir. Bütün icra hakimləri də, nazirlər də, hamısı öyrənsinlər ki, acizə bu işin nə tər işdən çıxarmalı, bu çox çətin şey deyil. O ki qaldı bəy, o sizi deməyə. Mən hakimə necə deyə bilərəm ki, sən milyoneri bərpa eləyəsən? Qaydın mənə deyər ki, pəlah milyarderləri bərpa eləyir. Nədir? Pəlah milyarderləri bərpa eləyir kabinetdə. Kabinetlərə milyarderləri bərpa eləyir? Öz Nazirlər Soveti bugün milyarderlərdən ibarət. Ha, sən geçtin. O adamlara qarşı ki, bir mübarizə aparmış. Ona görə mən deyə bilmərəm ki, o milyonerdir. Alnına yazılmayıb milyonerdir. Bu isə artıq Ali Məhkəmə sədrinin dövlət böhranının metastaz vaxtındakı çıxışıdır. Bir ayrı çıxışdır. Məni məcbur edən bilin, mənə inanırsınız. Günləyirəm özümü vururam orada. İntihar edirəm və sizin yenidən Amerika və yaxud Rusiyanın və Mastor təşkilatı ilə Azərbaycanın müstəqilliyinə gətirdiyiniz qorxanı mən bu hamıya çatdıraram. Öz ağrımdan çatdıraram. Babalarımı vaxtıya çatdıraram. Kadaycanı qutarın. Qutarın. Daxili İşlər Nazirinə Prezident sualı və cavab. Heç birinə şərh verməyəcəm. Sual və cavab ən yaxın keçmişimizin elə reallıqlarını əks etdirir ki, adam bugün o günə görə sadəcə utanır, xəcalət çəkir. Sizə mənim bir sualım var. Bu yerli cəbhə xətlərindən olan əskərlərin arasında olan intizamsızlıq və yaxud deyək ki, əskərlərin vəziyyəti haqqında o da Azərbaycan vətəndaşı olubsun ki, Müdafiə Nazirinin xəbəri yoxdur və yaxud var, buna əhəmiyyət vermir. Siz buna nə cür münasibətdə baxırsınız? Bu məsələlərə nə cür? Məsəl üçün deyək ki, Ağdərədə müəyyən bir təpəni deyə əskər qoyub çıxıb gedib və sizin polisiniz hara baxır orada, məsəl deyək. Və bu vaxtda niyə ölçü götürmür?
Çünkü orada polis olmalıdır, o yere bir nezar edilir. Veyahut da etkinler bana məlumat verirler ki, Ağdara'da demek ki, iki büyük maşın nəftinleri söküb aparırlar. Ve sonra orada neyse, yine de başlayıblar, hatta demek ki, şehirden müeyyen şeyleri söküb aparmak için yerden başlayıblar, orada minalaşmış xət var. O xətti söküblər, sonra maşını keçiriblər, oradan aynı yığıb götürüb gediblər, sonra təzindən o minanı da qoyurlar, orada çıxıb qoyub şeydir. Biz için belə məsələlərdə, və yaxud deyək ki, Zəngilanda bizdə olan məlumata görə, əsgər qaçır, polis əhəmiyyət vermir, daxildə də bir-birini didişdirirlər, kənddə qalıb yersiz. Yəni o nəzarətin forması, sizin məlumat almaq və tədbiq görməz formanız nə gördü? Biz çünkü bazı şeylerin size deneyebilirsiniz ki, benim məlumatım yoktur, bu vaxta bakalım. Bu beni iki orada sizden işlemişim, benim için demiş, qan etmiş. Sizin məlumatınız olsun, sizin məlumatınız olmalıdır, ne yoktur meselesine. Mesela de sizin yerde bu meseleleri polisleriniz niye size fəal olarak informasiya vermiyor? Ve Tofiq Mehdiyev gedib, onun da bir tane de yoldaşı var, geçmiş ticaret naziriydi, neydi o? Gedib məsələn Zəngilanda tərvat aparır adamların arasındakı, əşi bura dağılacaq, yıxılacaq. İndi isə bugün tez-tez talandan, uğurluqdan danışan, boş boğaz və dolu iddialı birisinin səlahiyyətli vaxtlarından istat gətirmək istəyirəm. Özəlləşdirmə adı altında hələ rəsmi özəlləşdirmə başlamamış, qeyri-qanuni yolla dövlət əmlakının özəlləşdirmə adı ilə mənimsənilməsi prosesi kütləvi şəkildə gedir. Yəni, mən xüsusilə nəzərdə tuturam, zavodların, müəssisələrin, əsas istehsal fondlarının, zavod və müəssisələrin yanında yaradılmış kiçik müəssisələr, dövlət kiçik müəssisələri vasitəsilə dövriyyədən çıxarılması və mənimsənilməsini. Xüsusilə qeyd eləmək istəyirəm, Respublikada kütləvi hal almış xidməti maşınların özəlləşdirilməsini. Respublikada 3000-dən artıq xidməti maşın özəlləşdirilib. Demək, müəyyən adamların qorxusuzluğu o səviyyəyə gəlib çatıb ki, rayonlarda xidməti mənzil fonduna daxil olmayan xidməti qonaq evlərinin özəlləşdirilməsi adi hal alıb. Xidməti maşınlar haqqında mən xüsusilə qeyd elədim. İqtisadiyyatın bütün sahələrində cinayətkarlıq çox iri miqyas alıb və hətta ayrı-ayrı cinayət faktlarının aşkar olunması sonradan bir daha onu göstərir ki, hüquq mühafizə orqanlarının da müəyyən vəzifəli şəxsləri daxil olmaqla artıq dövlət orqanlarının daxilində müəyyən cinayətkar şəbəkələr formalaşmaqdadır. Başa düşürsünüz də, hörmətli tamaşaçılar. Dövlətin ixtiyarında olan qonaq evləri, xidməti avtomobillər, icra hakimiyyətlərinin yerləşdiyi binalar, heç bir qanun qayda gözlənmədən özəlləşdirilir. Məhkəmələr bərbat gündə. Müdafiə Nazirliyindən ümumiyyətlə danışmıram. Və bütün bunlar Qarabağ münaqişəsinin qaynar zamanı edilir. Və Prezident İlham Əliyevin, əlbəttə ki, birinci Qarabağ müharibəsi bizim üçün böyük faciə idi, milli faciə idi sözlərini, bax, mən bu arxa qatlarla bir yerdə işidir, o dəhşətli zamanın gerçəyinin qadr arxası mətni kimi qəbul edirəm. Söhbətimizin əvvəlində dediyim, daxil üçün, xaric üçün və tarix üçün bölgüsü üzrə yanaşsaq, bu fikirlər məhz tarix üçündür. İlk növbədə yeni yetmələr, gənclər tarixi bilməlidir və bu tarixi biz öyrətməliyik. Məlumatsız yeniyetmələrdən, onların məsumluğundan bəhrələnən kənə gimnastları, qürub provokatorlarının sadə dil, etimadcıl nəsli nümayəndələrindən həbsxana şitiliyi üçün tink hazırlamalarına qarşı çıxmalıyıq. Tarix üçün lazım olan məlumat həm də budur. Və bu sözlərin həm də Heydər Əliyevin imzası, tarixi tədbirlər keçirdiyi Gülüstan sarayında o tay və bu tay Azərbaycanlısı üçün deyilməsi tarixidir. Azərbaycan xalqı o ağır günlərdə müdriklik göstərərək Heydər Əliyevə üz tutdu, onu hakimiyyətə dəvət etdi və onu hakimiyyətə gələndən sonra Azərbaycanda işlər müsbət istiqamətdə getməyə başlamışdır. O cümlədən ordu quruculuğu sahəsində böyük islahatlar aparılmışdır və nizami ordu quruculuğu məhz o illərdən başlamışdır. İlham Əliyevin müharibə ərəfəsi, müharibə boyu və müharibə sonrası çıxışları xarakteri etibarilə yeni Azərbaycanlı təfəkkürü yaratmaq niyyətinin ardıcıl konseptini müəyyən edir. Burada sistematik, məntiqi bağlılıq xətti ətrafında təqdim və təlqin edilən kurs var. Qələbənin fəlsəfi, siyasi, iqtisadi, hərbi, mənəvi, multikultural, mədəni əsaslandırması var. Biraz əvvəl mən beynəlxalq və beyin-əlxalq kimi sözlərdən istifadə etmişdim. Niyyətimin beynəlxalq yerini izah eləmək üçün
yenə prezidentə müraciət edəcəm. Bizim hazırlığımız hər tərəfli olmalıydı. Bir də bunu demək istəyirəm. Çünki biz ilk növbədə beynəlxalq müstəvidə uğur qazanmalıydıq və buna nail olduq. Son illər ərzində aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar və qətnamələr qəbul etmişlər. Mən bu barədə dəfələrlə müharibədən əvvəl öz fikirlərimi bildirirdim və vətəndaşlara bu fikri çatdırmağa çalışırdım ki, bu münaqişənin həlli üçün əsas amillərdən biridir. Çünki biz sübut etməliydik ki, beynəlxalq hüquq bizim tərəfimizdədir. Biz sübut etməliydik ki, Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır. Nə üçün sübut etməliydik? Çünki Ermənistan, onun xaricdəki havadarları, erməni lobbisi vəziyyətlə bağlı tam təhrif edilmiş mənzərə ortaya qoyurdular. Və əfsuslar olsun ki, erməni pərəz qüvvələr, Ermənistanın xaricdəki havadarları bu saxta reallığı gerçeğe çevirmeye çalışırlar. Bizim ise imkanlarımız çok məhdud idi. Ona göre beynəlxalq müstəvidə real həqiqətləri dünya ictimaiyyətinə çatdırmaq, mötəbər beynəlxalq təşkilatların qərarlarını qəbul etdirmək bizim üçün başlıca vəzifə idi. Və belə də oldu. Aparıcı beynəlxalq təşkilatlar BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, hətta daima bizə qarşı ədalətsiz mövqe sərgiləyən Avropa Parlamenti, Avropa Şurası məcbur olub həqiqəti əks etdirən, bizim maraqlarımıza cavab verən qərar qətnamələr qəbul etmişlər. Bu məsələnin beynəlxalq tərəfi. Qələbənin bir mühüm komponenti kimi isə Əliyev iki tərəfli əlaqələri, ölkəmizin dostlarının sayının artdığını və bunun Ermənistanın təkləməsi fonunda baş verdiyini qeyd edir. Və yekunlaşdıraq. Bizim yorulmaz fəaliyyətimiz nəticəsində bütövlükdə dünyada bu müharibə ilə bağlı artıq tam konkret və həqiqəti əks etdirən təsəvvür var idi. Qardaş ölkələr, Türkiyə başda olmaqla, Pakistan və Əfqanistan, eyni zamanda İslam Əməkdaşlıq Təşkilatı, eyni zamanda Qoşulmama Hərəkatı və digər ölkələr bu dəstək əyani şəkildə onu göstərir ki, bizim nə qədər güclü beynəlxalq dəstəyimiz vardır. Ermənistanı kim dəstəklədi, onu biz yaxşı bilirik və o ölkələrin adlarını çəkmək bugünkü mərasimdə yersizdir. Ancaq o bəyanatlar nəyi dəyişdi? Heç nəyi. Çünki biz ortalığa beynəlxalq hüquq qoymuşuq, ədalət qoymuşuq, güc qoymuşuq. Və mən dəfələrlə deyirdim ki, beynəlxalq hüquq normaları işləmir. Dəfələrlə deyirdim ki, böyük dövlətlər onlara sərf edən qərarları icra edirlər, sərf etməyən qərarları icra etmirlər. Əks təqdirdə BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilmiş və erməni silahlı qüvvələrinin torpaqlarımızdan dərhal çıxarılması tələb edən qətnamələr 30 il ərzində kağız üzərində qalmazdı. Biz gördük ki, beynəlxalq hüquq normaları elə bil ki, kiçik ölkələr, orta səviyyəli, gücü o qədər olmayan ölkələr üçün yazılıb. Böyük ölkələr buna məhəl qoymaya bilər və heç bir icra mexanizmi yoxdur. Əlbəttə ki, güc amili ön plana çıxmışdır və müharibədən artıq bir neçə il qabaq, mən bunu açıq öz çıxışlarımda deyirdim, biz güc toplamalıyıq və güc hesabına bu məsələ öz həllini tapacaq. Biz Əliyevin növbəti hesaba çıxışında bir daha əmin olduq ki, qələbəni döyüşçü qazanır, amma onun bazasını iqtisadiyyat hazırlayır. Özü də indi bu barədə açıq danışmaq olar. Azərbaycan eyni zamanda ədalətsiz standartlara, beynəlxalq çoxtirəliyə, beynəlxalq riyakarlığa qalib gəlməli idi. Ədalətə yox, beynəlxalq inhisarçılığın dayaqlarının qorunmasını hesablanmış agressor müttəfiqliyi əxlaqına qarşı da vuruşmalıydıq. Bax, bunun üçün əzələmiz olmalıydı. Dövlətin muskulları ən ağır yükü qaldırmağa çatmalıydı. Təqdim edəcəyimiz video stata ən yaxın tariximizin, 90-cı illərin talan, tarmar faktlarını xatırlamaqla baxaq. Xahiş edirəm.
Biz iqtisadi güc toplamalıydık ve bizim hazırlık işlerimizde bu amil deyə bilərəm ki, aparıcı rol oynamıştır. Çünkü açık aydın dərk edirdik ki, iqtisadi müstəqillik olmasa biz istədiyimizə nail ola bilmərik. Çünkü biz 90-cı illərin əvvəllərini yaxşı xatırlayırıq. Bizim vəsaitimiz yox idi, xəzinə boş idi, inflyasiya 1000% səviyyəsində idi, kütləvi işsizlik və səfalət hökm sürürdü. Və biz iqtisadi cəhətdən asılı vəziyyətdə idik. Ona görə iqtisadi müstəqilliyi əldə etmək mənim üçün prezident kimi başlıca vəzifələrdən biri idi və biz bunu artıq neçə ildir ki təmin etmişik. Bugün heç kimdən asılı deyilik. Bugün iqtisadi göstəricilərə görə Azərbaycan dünyada aparıcı yerlərdədir. Təkcə onu demək kifayətdir ki, bugün inkişaf etmiş ölkələrdə xarici borç o ölkələrin ümumi daxili məhsulundan daha çoxdur. Amma Azərbaycanda xarici borç ümumi daxili məhsulunun 20%-ni təşkil etmir. Və ondan əlavə bizim valyuta ehtiyatlarımız xarici borcumuzu 6 dəfə üstələyir. Ona görə iqtisadi müstəqilliyi əldə etmək özü də çətin geosiyasi vəziyyətdə və o qədər də böyük resursumuz, maliyyə resursumuz olmayan dövrdə böyük siyasi məharət və uzaqgörənlik tələb edirdi. Və biz buna nail olduq və bugün Azərbaycan neçə ildir ki, heç kimdən asılı deyil. Əksinə, Azərbaycan özü köməkliyi göstərir. Azərbaycan donor ölkədir. Pandemiya dövründə 30-dan çox ölkəyə köməklik göstərib. Və bu ölkələr bizim dost ölkələrimizdir. Onlar da öz növbəsində bizi dəstəkləyirlər. Əvvəl çıxışdan bir mühüm nəticə də hasıl olur. Bütün müstəqilliklər yalnız o zaman gerçək müstəqillik hesab edilə bilər ki, həll edici anda qərar vermək, öz iradəsini yeritmək müstəqilliyini təmin edə biləsən. O zaman dünyanın bütün dövlətlərinin haqsız iradəsinə, hətta birlikdədirlərsə belə, qarşı çıxa bilərsən. Onu da bildirməliyəm ki, müharibə dövründə bəzi ölkələr BMT Təhlükəsizlik Şurasının üzvləri bizim əleyhimizə BMT Təhlükəsizlik Şurasında bəzi təşəbbüslər irəli sürmüşdür. Və o təşəbbüslərin çox mənfi fəsadları ola bilərdi. Bu, bir də Azərbaycana qarşı ədalətsizliyin növbəti təzahürüydü. Çünki biz öz torpağımızda vuruşurduq, öz ərazi bütövlüyümüzü bərpa edirdik. Bizim işimiz haqq işiydi. Buna baxmayaraq, erməni pərəst dairələr və ölkələr bizə qarşı tamamilə reallığı əks etdirməyən qətnamə qəbul etdirməyə çalışırdılar. Kim bizi müdafiə etdi? BMT Təhlükəsizlik Şurasında təmsil olunan qoşulmama hərəkatına üzv ölkələr. Onlar bizi müdafiə etdi və onlara biz minnətdarıq. Və məhz onların səyi nəticəsində anti-Azərbaycan bəyanat qəbul edilmədi. Yəni, nəyin hesabına biz buna nail olmuşuq? Əlbəttə ki, diplomatiya, siyasi əlaqələr və iqtisadi imkanlar. Biz son illər ərzində o qədər ölkəyə köməklik göstərmişik və bu köməkliyi davam etdiririk. Və əlbəttə ki, bu ölkələrin yaddaşında daima qalacaq və bizə lazım olan anda biz bu dəstəyi görmüşük və bu bizə köməklik göstərdi. Ona görə beynəlxalq müstəvidə hazırlıqla bərabər iqtisadi sahədə də hazırlıq gedirdi. Təbii ki, hərbi sahədə hazırlıq gedirdi və burada da çox şahəli hazırlıq gedirdi. Ordumuzun silah sursatla təchiz edilməsi və buna biz nail olduq və 2-ci Qarabağ müharibəsi bütün dünyaya bizim imkanlarımızı göstərdi. Hətta bugün mənə verilən məlumata görə bəzi aparıcı qərb mətbu orqanlarında, analitik dərgilərdə belə bir fikir ortalığa atılırdı. Hətta dünyanın aparıcı ölkəsi
bizim karşımızda olsaydı, onların da bizim qabağımızda heç bir şansı olmayacaktı. Ve biz indi əsas mövzuya qayıdırıq. Söhbət Azərbaycanın tarixi qələbəsindən gedir. Bütün istiqamətlərdəki uğurlarımız sonda döyüş qələbəsini, hərb qələbəsini təmin etdi. Burada biz Əliyevin dövlət siyasəti ilə ailə səmimiyyətini üzvi surətdə uzlaşdırmaq bacarığını da unikal hesab etməliyik. Mən ilk növbədə Mehriban xanımın Ali Başkomandanın birinci döyüşçü obrazını həm etibarlı silahdaş, həm də barışçı sülhdaş kimi müşahidə etməsini nəzərdə tuturam. Bu episod yadınızdadır. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Mən bilirəm ki, Heydər Əliyev fondunun əməkdaşları daim sizinlə ünsiyyətdədir. Və bir daha sizə əmin etmək istəyirəm ki, hər bir problemin həllində biz bütün əlimizdən gələni eləməyə hazırıq. Və siz müraciət edirsiniz, bilirəm ünsiyyətdəsiniz. Hər bir problemin həllində şəxsən özüm diqqəti olacaq. Və ən yüksək səviyyədə mümkün olan köməyi mən göstərəcəm. Bəs bu epizodu necə? Əminəm ki, xatırlayırsınız. Mehriban Əliyeva müharibənin ilk yaralılarını prezidentlə birlikdə ziyarətə gedəndə bütün şəhid ana və bacıları, qazi ana və bacılarının yerinə ağlamışdı. Və ya başqa bir tarixi faktı yadımıza salaq. Bu ilin Novruz tonqalını alovlandıran Əliyev öz ailəsi ilə yanaşı hər birimizin ailəsinin rəmzi kimi cıdır düzündə idi. Dövlətimizin, böyük ailəmizin rəmzi kimi. Yenidən Gülüstan Sarayına qayıdırıq. Ulu Öndər Heydər Əliyevin də ruhən qatıldığı tədbirə, qələbənin səbəb və nəticələrinin təhlil edildiyi yerə, həm də onu demək üçün ki, indi dərhal yada düşməyən, amma zəfər gününü yaxınlaşdıran, silahlı qüvvələr gününü gerçək bayrama çevirən olduqca vacib hadisələr var və biz onları heç vaxt unutmamalıyıq. Ali Başkomandanın çıxışları yalnız çıxış anında dediklərindən yox, həm də artıq demiş olduqlarından ibarətdir. Qulaq asanda yadaşını da oyatmalısan. Beyin əl-xalq dedikdə, mən xalqın məhz beyninin bu yeri nəzərdə tuturam. Yəni, bu onu göstərir ki, bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Və mən bunu dəfələrlə deyirdim. Hərbçilərlə görüşlər əsnasında, digər tədbirlərlə deyirdim ki, bugün biz elə bir güclü ordu yaratmışıq ki, istənilən vəzifəni icra edə bilərik. Ona görə müasir texnika ilə ordumuzun təchizatı, müntəzəm olaraq keçirilmiş təlimlər, ordumuzun döyüş potensialının gücləndirilməsi, hərbi sənayenin yaradılması və idxaldan müəyyən dərəcədə asılılığın azaldılması, bütün bunlar məqsədyönlü şəkildə apardığımız siyasətin tərkib hissəsi idi. Bütün başqa sahələrdə hazırlıq gedirdi. Bizim texniki imkanlarımız böyük dərəcədə artmışdır və ikinci Qarabağ müharibəsində biz bir daha nümayiş etdirdik bunu. Nümayiş etdirdik ki, istənilən məsələ öz həlini tapa bilər. Bizdə olan, mövcud olan texnikanı səfərbər etmişik və bugün post-müharibə dövründə bu imkanlardan istifadə edirik. Azərbaycan münaqişəyə son qoyub, yeni dövrün çağırışları dinclik, barış və abadlaşdırma, yenidən qurma, bəşərilik, inteqrasiya tələb edir. Əlbəttə, bu planları yerinə getirməyə etibarlı zəmanət, müdafiə qabiliyyətimizin ən yüksək səviyyədə olmasıdır. Bu barədə, Ali Başkomandan çox ciddi mesajlar verdi. Xəbərdarlığa bənziyən mesajlar. Ancaq biz artıq birinci və ikinci Qarabağ müharibələrinin, şəhidlərinin qanını aldıq və
qisasımızı döyüş meydanında aldıq. Ancaq bununla bərabər Ermənistan dərk etməlidir ki, bundan sonra da Azərbaycan güclənəcək və bu şübhəsizdir. O cümlədən bizim hərbi gücümüz artacaq, artıq müvafiq göstərişlər verildi müharibədən sonra, yeni kontraktlar imzalandı, yeni silahların, texnikanın, müasir texnologiyalar əsasında texnikanın alınması prosesi başlamışdır. Silahlı qüvvələrimizin struktur islahatları təsdiqləndi. Deyə bilərəm ki, silahlı qüvvələrimizin, ordumuzun say tərkibi artırılacaq və biz ikinci Qarabağ müharibəsinin nəticələrini və gedişatını düzgün təhlil apararaq, əlbəttə ki, öz hərbi gücümüzü artıracaq. Ermənistanın isə nəinki hərbi gücünü, nəinki o dağılmış, məhv edilmiş ordusunu bərpa etmək imkanı olmayacaq. Heç iqtisadi fəallığı bərpa etmək imkanları çox məhduddur. Əgər onlar yenə də bizə qarşı bax, düşmənçilik siyasətindən əl çəkməsələr. Ona görə biz güclənəcəyik. Bax, elə bu istinad divarına dayaqlanaraq tikəcəyik, bərpa eləyəcəyik, iqtisadi qüdrətimizi artıracaq. Gülüstan platforması adlandırdığım son çıxış belə bir gələcəyi diktə edir. Biz indi böyük quruculuq işlərinə start vermişik. Baxın, müharibədən cəmi 7 ay keçir. Nə qədər böyük işlər görmüşük. Və əgər bizdə bu hazırlıq olmasaydı, biz bunu edə bilməzdik. İndi nə qədər vəsaitin olursa olsun, əgər səndə texniki imkan yoxdursa, kadr potensialı yoxdursa, infrastruktur layihələri vaxtında icra edilməyibsə, bunların yüzdə birini biz edə bilməzdik. Amma bugün misli görünməmiş bərpa işləri aparılır. Nəyin hesabına? Məhz hazırlıq hesabına. Ona görə biz güclü dövlət yaratmışıq. Və mən dəfələrlə son illərdə demişdim və bax, həyat mənim sözümü təsdiqlədi ki, bugünkü Azərbaycan bütün tarix boyunca ən qüdrətli Azərbaycandır və heç vaxt çox əsirlik tarixində indiki qədər Azərbaycan güclü olmamışdır. İlham Əliyev vətən müharibəsinin ilk günündən düşmənin kapitulyasiya aktı imzaladığı günədək öz üslubuna sadiq qalaraq xalqı hesabat verdi. Hətta ən gərgin döyüş günündən sonra belə. Və bunu edərkən, qələbənin müəlliflik hüququnu xalqı etibar etməkdən çəkinmədi. Bütün uğur müraciətlərində yekun qələbə aktını təqdim edərkən də 26 iyun çıxışı da bu sıradan biri idi. Həm xalqın həll edici rolu etiraf edildi, həm də gələcək niyyət və planlar dövlət düşüncəsinin hazırladığı strateji layihələr barədə hesabat verildi. Hazırlıq işlərinin aparılmasında əsas amil xalq iqtidar birliyi olmuşdu. Çünki bizim siyasətimiz xalq tərəfindən dəstəklənir. Bizim siyasətimizə böyük inam var və müharibə və onun nəticələri bir daha Azərbaycan xalqını əmin etdi ki, Azərbaycan xalqı bu inamı əsaslı şəkildə bizə bəxş etmişdir. Çünki nəyi demişiksə, onu da eləmişik. Nə vaxt, necə, nəyi etmək lazımdır, biz bilirik deyəndə məhz bunu nəzərdə tuturduq. Biz Ermənistana şans vermişdik və danışıqlarda iştirakımız, mən bunu əvvəllər də demişəm, bizim ən böyük güzəştimiz ola bilərdi. Ərazi bütövlü məsələlərində hər hansı bir güzəştdən söhbət gedə bilməzdi və bu mövqe bəllidir. Mən bunu dəfələrlə Azərbaycan xalqına çatdırmışdır ki, Azərbaycanın ərazi bütövlü danışıqlar mövzusu deyil və heç vaxt olmayacaq. Dağlı Qarabağ Azərbaycan torpağıdır və biz ərazi bütövlüyümüzü tam bərpa etməliyik. Və bu mövqe xalq tərəfindən dəstəklənirdi. Çünki bunun başqa variantı ola bilməzdi.
Söhbətimizin gedişində daxil üçün, xaric üçün və tarix üçün verilən mühüm informasiyalar arasında bir çıxarışım da var. Baxaq və davam eləyək. Tarix üçün. Biz güclü iradə göstərdik, cəsarət göstərdik, milli ruh nümayiş etdirdik və istədiyimizə nail olduq. İkinci Qarabağ müharibəsi şanlı tarix kimi, şanlı qələbə kimi bir də demək istəyirəm ki, əbədi Azərbaycan tarixinə qızıl hərflərlə yazılıb. Azərbaycan bundan sonra müzəffər ölkə kimi yaşayacaq, Ermənistan bundan sonra məğlub edilmiş ölkə kimi yaşayacaq. Amma Ermənistan üçün şans saxlanılır. İlk növbədə bu dövlət özünün xəstə təfəkkürünün əl çəkməli, reallığı, o cümlədən düşdüyü acil, zavallı vəziyyəti düzgün qiymətləndirməlidir. Çünki Əliyev əl sözündəndir. O lazım olan anda əl, yardım əli, lazım olan anda ovuc, lazım olanda isə yumruq özü də dəmir yumruq olur. Ermənistanın inkişafı üçün də yeganə yol var. Öz qonşuları ilə normal münasibətlər qurmaq, ərazi iddialardan əl çəkmək, Dağlı Qarabağ sözünü ümumiyyətlə işlətməmək, çünki Dağlı Qarabağ adlı ərazi vahidi yoxdur. Dağlı Qarabağ münaqişəsi anlayışı yoxdur və mən bunu dəfələrlə demişəm və bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi həll olunub. Ermənistan da bunu belə qəbul etməlidir. Və bizimlə sərhədlərin müəyyən edilməsi istiqamətində iş aparmalıdır. Delimitasiya üzrə işçi qrup yaradılmalıdır. Sülh müqaviləsinə hazırlıq işləri getməlidir. Biz bunu bəyan edirik. Biz qalib ölkəyik. Ermənistanı məhv etmişik. Öyə də siz yaxşı bilirsiniz hansı çətin şərait əsasında. 30 il onlar istehkamlar qurmuşlar. 6 müdafiə xətti qurmuşlar. O bölgənin təbii relyefi onlar üçün əlverişli idi. Biz qəhrəman övladlarımızın canı qanı bahasına, qəhrəmanlığı bahasına bu torpaqları azad etmişik. Ölümə gedirdi bizim gənclərimiz, əskərlərimiz, zabitlərimiz. Öldü var, döndü yoxdu. Hər kəs bunu deyirdi. Və belə çətin şəraitdə biz qələbə qazanmışıq. Buna görə Ermənistan tam dərk eləməlidir ki, biz istənilən hərbi vəzifəni icra edə bilərik və heç kim bizi dayandıra bilməz. Onlar bilməlidir ki, dəmir yumruq yerindədir. Biz bu yumruğun bir parçası olduq. Xalqın biləyi və dəmir yumruq. Obrazlı deyim, daha doğrusu əməliyyatın adını tamamlasaq, təxminən belə. Əslində, görüşümüz burada başa çatmalı idi, amma düşünüb daşındım və belə qərara gəldim ki, mənə görə çox ciddi bəzi məsələlərə də toxunum. Əvvəla, medianın inkişafı dövlət agentliyinin ölkənin informasiya məkanı üçün həyata keçirdiyi tarixi fəaliyyət proqramı barədə. ADA Universitetində aparılan treninglər mediamızın gələcəyini müəyyənləşdirən yeni qanunun hazırlaması baxımından, xüsusilə istehsalçı və istehlakçı münasibətlərinə bir dürüst tədarükçü yanaşması tək səmərəlidir. Çox illik jurnalistika təcrübəmdə İlk dəfədir ki, media haqqında qanunun hazırlanmasına ondan bəhrələnəcəyi əsas təsisatları, subyektləri belə miqyaslı şəkildə cəlb edən görürəm. Və mətbuata, sosial şəbəkələrə sızan məlumatlardan da belə anlaşılır ki, qanun layihəsinin ictimai müzakirələrinin bu formatı tərəflərin ürəyincədir. Xüsusilə, bu arada nüfuzlu xarici media mütəxəssislərinin iştirakı və lektorluğu ilə baş tutan təlimlərin azad və savadlı bir media mühiti yaradacağına böyük ümidlər var. Medianın inkişafı üzrə Dövlət Agentliyinin gördüyü işin faydasını dayanıqlı və ardıcıl etmək məqsədi ilə mən də bir media təmsilçisi təklif vermək istəyirəm. Düşünürəm ki, bu işdə Milli Məclisin prosesə ən ciddi şəkildə qoşulması vacibdir. Çünki medianın inkişaf və dəyişmə tempini, məsələn, son model iPhone-larla müqayisə etmək olar. Bu camiyədə dəyişikliklərin tezliyi günlər, bəzən saatlar olur. Belə bir vaxtda məclis xüsusi bir qurum yarada bilər ki, mətbuatın nəbzini əlində saxlasın. Razılaşaq ki, nəbzi tutmaq, sonradan məsuliyyətsiz birisinin biləyindən tutmaqdan daha yaxşıdır.
Milli Məclisdə yaradıla biləcək qurum medianın fəaliyyətini tənzimləyən qanunvericiliyin təkmilləşdirilməsi. Milli Məclisin media ilə qarşılıq fəaliyyətinin səmərəsinin artırılması üçün təkliflər hazırlaması məqsədinə xidmət edə bilər. Məsələn, Azərbaycan Respublikasının media sahəsində dövlət siyasətinin təkmilləşdirilməsi və mediaya dövlət dəstəyi üçün təkliflərin hazırlaması da bu quruma həvalə edilə bilər. Mən niyə Milli Məclisin müvafiq bir qurumunun bu məsələlərlə birbaşa məşğul olmasını zəruri hesab edirəm? Ehtiyac var. Çünki media haqqında qanun qəbul ediləndən sonra da dövri təbəddülatlara məruz qalacaq, dəyişikliklər labid olacaq. Parlamentin belə bir qurumu isə bizim fəaliyyətimizin qanunlarla daimi tənzimləməsinə ardıcıl kömək eləyərdi. Hər halda təklifimin havada qalmayacağını ümid edirəm. Çünki media mühitimizdə baş verən bəzi proseslər daha ciddi analiz təhlil edilir. Sosial şəbəkələr müəyyən şübhəli tendensiyalara yol açır və bizim mətbuatın həvəskar hissəsi dərin mövzulara baş vura bilmədiyindən dayaz sahələrdə qol açır. Məsələn, şəxsən mən Türkiyə jurnalisti barədə bəlkə də adi səmimiyyətdən başlanmış bir kampaniyanın sonradan anti-Türkiyə mediası məcrasına yönəldildiyini müşahidə elədim. Yerli media üçün dava vaxtı güya pis şərait yaradıldığı barədə iddialar isə sözün əsl mənasında təşkil olunmuş aksiyaya bənzədi. Baxmayaraq ki, 44 günlük müharibədə qazanılan uğurun əhəmiyyətli hissəsi məhz medianın işinin təşkili ilə bağlı idi. Özü də birbaşa Ali Başkomandanın rəhbərliyi altında təşkili ilə. 44 döyüş günü ərzində Əliyevin yerli və xarici mətbuat vasitələrinə verdiyi müsahibələr, cəbhə zonasına, Gəncəyə, Bərdəyə, Tərtərə və ümumiyyətlə sonradan azad edilmiş ərazilərimizə yerli və xarici media mənsublarının nizamiyyətləri kül halında ümumi mütəşəkkil bir proses idi. Yerli medianın hansı imkanlara malik olduğunu mən də çox gözəl bilirəm və müharibə dövründə əməkdaşlarımızın gecə-gündüz ən gərgin nöqtələrdə necə işlədikləri mənə məlumdur. Elə yüzlərlə birbaşa bağlantımızın qəbul edici tərəfi olan tamaşaçılarımıza da. Deməli, bu aksiyada bir məqsəd də mükəmməl informasiya işinin təşkil olunması barədə cəmiyyətdə formalaşan ümumi rəyə kölgə salmaqdır. Bir Türkiyə jurnalistinin fəaliyyətinin seçilənliyi yox. Müharibə həm də əks təbliğatdır. Gəncənin raket atəşinə məruz qalması zamanı, həm də bir yaşlı erməni qadının ziyan çəkməsi barədə xəbəri CNN Türkiyə Ali Başkomandan qarşı tərəfin zərbələrinin həm də onların öz soydaşlarına yönəlməsi kontekstində şərhələmişdi. Və bu zaman bizim medianın bəzi təmsilçiləri həmin qadını tapıb, onun erməni olmadığını sübut etmək üçün dəridən qabıqdan çıxmış əməlli başlı araşdırma aparmışdı. Və ya Meydan TV-nin elə həmin ərazidə qoca bir qadından, nənədən, nə üçün gəncəni indiyədək tərk etməməsi barədə təkidli suallarını unutmamışam. O müxbir oradan şəxsən mən uzaqlaşdırdım o provokativ suallarına görə. Xüsusi şərait bizə nə üçün lazım idi? Belə təhlükəli səhvlərə görə, yaxud parad ərəfəsində Azərbaycan Silahlı Qüvvələrinin əfsanəvi səsi Abdullah Qurbaninin üzərinə təşkil edilən linci unutmuşuq yoxsa? Ya da qəhrəman korpus komandirlərindən birini, Ali Başkomandanın təbrik zəngindən sonra dərhal, özü də az qala daşqalağa çağıranlar yadımızdan çıxıb yoxsa. Belə dünənədək bir sıra həmkarlarımız 44 müharibə günü Azərbaycan dövlətini dəstəkləyən 48 partiyanın imzaladığı 7 bəyanata qol çəkməyən, imtina edən iki qurumun müsavat və hal cəbəsi qara qruhunun adını çəkməyə cəsarət eləməyib. Baxmayaraq ki, ölkənin 50 partiyasından yalnız ikisi də onlar, ikisi 48 partiya isə bir mənalı dövlət mövqeyində dayanıb. Siyasi topallardan ibarət iki güruh tikəsi Şuşa bəyanaməsinə də imza atmadı axı. Bizim bəzi əmkarlarımız isə hələ də bəzi partiyalar imza atdı, bəzi partiyalar imza atmadı deyə prosesi bağışlayın məni, təhrif edərək təqdim edir. Bəzi yox, 48 partiya, bəzi yox, cəmisi 2 partiya. Qəribə bir mənzərə var. Əliyevin tarixi qələbəsinə sevinənlər və Paşinyanın seçki qələbəsinə sevinənlər. Mütləq qayda cıxmıyoruz, mütləq.
Hörmətli tamaşaçılar, birinci Qarabağ müharibəsi və ikinci Qarabağ müharibəsində jurnalistlərin fəaliyyətini müqayisə etmək olmaz. İkinci Qarabağ müharibəsi geniş miqyaslı, əsl müharibə idi, yeni zamanın müharibəsi idi. 3000-ə yaxın Azərbaycanlının şəhid olduğu, 7000-ə artıq erməninin öldürüldüyü müharibə, bu müharibəni tədris edən dövlətlər, gələcəkdə hərbi hərəkətlərə medianın məhdud buraxılışını məqbul hesab edirlər. Çünki qələbəyə bu kömək eləyir. Distant münasibətlər. Bizim apardığımız müharibəni dəmir yumruğun dəmir intizamı təmin etdi. Jurnalistlərimizin fəaliyyətindən mani olan nəsə var idisə, o da həsəd, qara qısqanclıq və niyə o ora getdi mən yox sualını yaratdığı xoşa gəlməz mənzərə idi. Mövzunu çox da davam elətdirmək istəmirəm. Sadəcə unutulmamalıdır ki, birinci Qarabağ müharibəsindən çoxlu çəkilişlərimiz var idi. Amma Qarabağımız yox idi. İkinci Qarabağ müharibəsindən isə çəkilişlərimiz çox azdı. Amma əvəzində Qarabağımız var. Mən indi sizi Azərbaycan Respublikasının Müdafiə Naziri Zakir Həsənovla etdiyimiz müsahibəyə baxmağa dəvət edirəm. Salamat qalın. Cənab Nazir, təbrik edirəm sizi. Sağ olun. Azərbaycan Silahlı Qüvvələrinin günü və əsl bayram münasibəti ilə. Çox sağ olun. Mən də istəyirəm təbrik edəyəm. İlk növbədə Müzəffər Ali Başkomandan başda olmaqla qəhrəman Azərbaycan xalqını təbrik eləmək istəyirəm. Bizim qəhrəman şəhidlərimizin ailələrini təbrik eləmək istəyirəm. Bizim qəhrəman qaziləri təbrik eləmək istəyirəm. Onlara can sağlığı arzulayıram. Veteranlarımızı təbrik eləmək istəyirəm. Mən qəhrəman Azərbaycan əskərini, zabitini, generalını təbrik eləmək istəyirəm. Onlara can sağlığı və xidmətlərində uğurlar arzulayıram. Cənab Nazir, Azərbaycan ordusu müharibədə öz gücünü göstərdi. Amma mən istəyərdim ki, biraz detallara gedək. Necə başladı müharibə? Mən bu suala biraz ətraflı cavab vermək istəyirəm. Ona görə ki, vətən müharibəsindən öncə hərbi-siyasi vəziyyət artıq onu göstərirdi ki, Ermənistan destruktiv mövqe tutaraq bu məsələni müharibə yoluna gətirir. Düzdür, Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin Ali Başkomandanı birmənalı şəkildə bütün beynəlxalq qurumlarda çıxış edərək bəyan edirdi ki, biz öz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Nəyin bahasına uğurla olsun. Diplomatik və digər yollarla ancaq ərazi bütövlüyü bərpa olunmalıdır. Son illər, siz əgər diqqətlə izləyirsiniz möhtərəm cənab prezidentin çıxışlarını, cənab prezident çıxışlarında qeyd edirdi ki, artıq beynəlxalq qanunlar işləmir və ön xəttə güc amili çıxır. Biz bundan da istifadə edəcəyik. Və cənab prezident çox uğurlu ordu quruculuğu siyasəti nəticəsində Azərbaycan ordusu regionun güclü ordusularından birinin çevrildi və mən deyim ki, ən müasir texnika, silah, ən müasir döyüş usulları, ən son müharibələrin belə deyək, təcrübəsi öyrənildi və bilirsiniz ki, silahlı Azərbaycan silahlı qüvvələri Azərbaycan ordusu daxil olmaqla yüksək səviyyədə əməliyyatları həyata keçirtdi və düşmanı Ali Başkomandanın rəhbərliyi ilə 44 gün müharibədə darmadağın etdi. Düşman kapitulyasiya oldu və kapitulyasiya imza atdı. Əgər siz ümumiyyətlə tarixə baxsanız, son illər dünyada belə bir hadisə olmamışdı. Müharibənin başlanması saat neçə idi? Yəni, bu xırdalıqları bilmək istəyirəm. Necə qəbul elədiniz? Bu xəbəri necə aldınız? Aydındır. Düşman ümumiyyətlə öz təxribatı ilə, öz çıxışları ilə onu göstərmək istəyirdi ki, bunların, belə deyək, işğalı dayanmayacaq. Mən demək istəyirəm ki, bu müharibədən bir neçə vaxt öncə, bir neçə ay qabaq, Ermənistanın keçmiş müdafiə naziri Tanayan Amerikada diasporun qarşısında çıxış edərək bəyan edir ki, Ermənistan yeni bir doktrina, hərbi doktrina qəbul edibdi və bu doktrinaya uyğun Ermənistan yeni torpaqları işğal edəcək. Açıq-açıqda bunu elan etmişdilər və gərginlik artıq göstərirdi ki, nəyə hazırlaşmaq lazımdır və iş nəyə gedir. Mən bunu dedim.
Ona göre de ümumiyyətlə təbii ki bizim kəşfiyyat ve bizim xüsusi xidmət orqanları müxtəlif məlumatlar elde edirdi ve biz bilirdik ki bunlar təxribata hazırlaşırlar ve təxribatlara yol verəcəklər ve başladılar da vermeye. Bilirsiniz ki Tovuz hadisələri oldu, sonra təxribat belə deyək, diversiya qrupunun üzvü tutuldu. Yani bütün bu işler artık onu gösterirdi ki biz neye hazır olmalıyıq. Ve biz bunu bilirdik. Təxmini bilirdik. Ona göre ki analiz olunurdu ki bu vəziyyət, kəşfiyyatın məlumatları ve bütün bu meseleleri biz tabii ki məruz edirdi. Bununla yanaşı göstərişlər verilmişdi ki çok dikkatli olmak lazımdı ve ordunun hərəkəti ve diğer meseleler. Ve ayın 27-si idi, təxminən saat 5-i keçmişdi, mənə məruz olundu ki düşman intensiv şəkildə bizim mövqeylərimizi ve cəbhə boyu kentleri ateşe tutur. Təbii ki, mən dərhal iş yerimə gəldim, burada müvafiq tapşırıqlarımı verdim və saat 6 radələrində bunlar artıq ağır artilleriyadan başladılar ateş açmağa. Bilirsiniz ki, bizim itkilərimiz də oldu. Dərhal mən Ali Başkomandana məruz elədim və Ali Başkomandan müvafiq tapşırıqları aldım və dəmir yumruq əməliyyatının həyata keçirməsinə, əks hücuma keçməsinə göstəriş aldım və müvafiq tapşırıqlarla Azərbaycan ordusu əməliyyatı, dəmir yumruq əməliyyatına başladı. Biz sizinlə müxtəlif vaxtlarda, təlimlərdə də iştirak eləmişik. Yəni, Azərbaycan Silahlı Qüvvələrinin, döyüşçülərimizin döyüş hazırlığı ilə maraqlanmışıq. Hətta elə təlimlər olub ki, biz 6 saat, 8 saat o təlimləri müşahidə eləmişik. Aprel döyüşlərini izləyən jurnalistlərdən biriyəm. Və mənim üçün çox maraqlıdır. 44 günlük müharibədə Azərbaycan döyüşçüsü əsl döyüşdə özünü, böyük miqyaslı döyüşdə necə göstərdi? Azərbaycan ordusunda keçirilən islahatlar, möhtərəm cənab prezident tərəfindən, Azərbaycan ordusunun silahlanması, gecə gündüz təlimləri, hətta mən bir məsələyə də burada toxunmaq istəyirəm ki, bilirsiniz ki, Azərbaycan zabitinin, Azərbaycan ordusunun döyüş hazırlığında Türkiyə silahlı qüvvələrin böyük rolu var. Bizim çox saylı zabitlərimiz Türkiyənin hərbi məktəblərində təhsil alıblar. Bizim əskərlərimiz, zabitlərimiz Türkiyənin təlim mərkəzlərində təlim keçiblər. Yəni bunların hamısının nəticəsi olaraq Azərbaycan ordusunun hissə və birləşmələri, yəni Azərbaycan əskəri, Azərbaycan zabiti döyüşlərdə yüksək peşəkarlıq nümayiş etdi. Yüksək vətənpərvərliyi nümayiş etdi və biz nəticəsini bilirik. Bugün belə deyə, bütün dünya Azərbaycanın, Azərbaycan silahlı qüvvələrin Ali Başkomandanın rəhbərliyi ilə həyata keçirən əməliyyatları dərindən öyrənir. Bizə çoxlu saylı müraciətlər var. Təbii ki, məxfiçiliyi nəzərə almaqla biz öz yaxın dostlarımızla biz təcrübəni bölüşməyə hazırıq. Mən burada demək istəyirəm ki, ermənilərin əsas ümidi bunların bu yaradılmış istikam qurumlarına idi. Ön xəttdə yaradılmış, hətta müxtəlif adlar da verirdilər ona. Ona görə də xüsusi qeyd etmək istəyirəm ki, bu ön xətti yarılmasında, minalanmış əraziləri keçməsində bizim hərbiçilərin, əskərlərin qəhrəmanlığı, yüksək səviyyədə peşəkarlığı burada böyük bir rol oynadı. Bizim ordu korpusların belə deyək, həmlə taburları, kəşfiyyat taburları, tank taburları qısa bir müddətdə çox saylı istiqamətdə düşmanın ön xəttini yardı. Hətta mən deyim ki, burada bu hərəkətlər, bu sürət, bu yüksək peşəkarlıq Ermənistanın ordusunda şok yarattı. Biz bunu da hiss edirdik. Və sürətli hücum bizim gələcək qələbəmizin təməlini qoydu. Bir məsələyə toxunmaq istəyirəm. Bütün dünyada, bütün ordularda döyüş sənədlərində hansı şəraitdə daha çətindir döyüş aparmaq qeyd olunur. Və praktiki eynidir. Onlardan bir neçəsini mən sizə indi misal çəkim və görəcəksiniz ki, çox çətin şəraitində Azərbaycan ordusu döyüşlər aparıbdır, döyüşübdür. İlk növbədə belə bir anlayış var ki, düşman qabaqçadan müdafiəyə keçmək. 3-5 gündən sonra sayılır ki, düşman qabaqçadan müdafiəyə keçibdir və möhkəmlənibdir ərazidə.
30 ildir bunlar burada büyük pul sərf edib, betondan tutmuş, ne bileyim, müxtəlif usullardan istifadə edib bir set yaratmışdılar. Və buna çox böyük ümid bəsləyirdilər. Və görəndə ki, bir qısa bir müddətdə qəhrəman Azərbaycan əsgəri peşəkarlıqla, sürətlə bu yardı, bu ön xətti və hücuma keçdi və hücumun sürəti çox yüksək idi. Təbii ki, bu düşmanı sarsıtdı və artıq qələbənin təməlini qoydu. Mən bu sualı həm də ona görə verdim ki, bəzi ağzı göyçəklər müxtəlif platformalarda Azərbaycan döyüşçüsünün sanki fəaliyyətini, yüksək döyüş qabiliyyətini arxa plan atmaqdan ötürü daha çox dronları, müasir döyüş avadanlıqlarını qabardırlar. Və haqlı olaraq Ali Başkomandanın bir sitat da getirim ki, bütün hallarda bayrağı zirvəyə taxan döyüşçüdür, əskərdir. Tam sizdən razıyam. Ali Başkomandan yüksək qiymət verir Azərbaycan ordusunun döyüş qabiliyyətinə. Biz minnətdarıq və həmişə də müharibə vaxtı, müharibədən sonra şəxsiyyət Ali Başkomandanın diqqət və qayğısını hiss edir. Bununla yanaşı mən demək istəyirəm ki, niyə belə şərait yaradan bilər? Ona görə ki, döyüşlər vaxtı həm əməliyyatları məxfi saxlamaq, həm əməliyyatların gedişatı o qədər sürətlidir ki, biz əməliyyatları çəkmirdik. Yəni, ictimaiyyətə əsas məlumat daxil olurdu ki, biz bu, özdə, o da hamısı yox, bir qismi, ona görə ki, müharibə gedir, biz bunu verə bilməz, bu təbiidir. Bir qismi ki, bu dronlardan nə çəkilirdi, onu verirdi. Bəli, Azərbaycan ordusu ən müasir silahlarla təchiz olunmuşdu, biz bunu deyirdik. Və əgər xatırlıysa, biz keçən görüşlərdə də xüsusi qeyd edirdik ki, cənab prezidentin tələbi ondan ibarətdir ki, ən müasir, dünyada ən müasir silah varsa, o Azərbaycan ordusunun silahlanmasında olmalıdır. Və bir məsələyə xüsusi toxunmaq istəyirəm. Bilirsiniz, silah alması elə də hasan bir şey deyil. Pulun var, getdin, silah aldın, qəti. Burada düzgün siyasət, xarici siyasət olmalıdır. Möhtərəm cənab prezidentin düzgün xarici siyasəti nəticəsində Azərbaycan, təbii ki, Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri ən müasir silah əldə edə bilibdir. Bu məsələ çox önəmli məsələdir. Mən istəyirdim ki, bunu biləsiniz. O ki, qaldı dronların istifadəsinə. Balaca bir belə məlumat verim. Bu dron ki, o ərazidə hərəkət eləsin, zərbələrə yetirə bilsin və oradan çıxsın və özü də vurulmasın. Hardaşa bir 5 qoşun növü ona dəstək olur. Mən indi burada təbii ki, hər şeyi danışa bilmirəm. Yəni ki, bu o dronu idarə eləyənin də nailiyyətidir, ancaq bütün o əməliyyatda iştirak eləyən mütəxəssislər, avadanlıq, müasir avadanlıq nəticəsində o fəaliyyətini təşkil edə bilibdir. Mən istəyirəm ki, məni düzgün başa düşəsiniz ki, ordunun bütün qurumları, ordunun bütün belə deyək, alınmış müasir avadanlıq tam şəkildə müharibədə istifadə olunmuşdur. Təbii ki, vəzifəsinə görə, tapşırığa görə və digər məsələləri nəzərə almaqla. Bəs bizim milli müdafiə sənayemizin məhsulları necə çıxdı bu sınaqdan? Mən sizə deyim ki, dəfələrlə çıxış eləmişəm, demişəm ki, ilk növbədə bu çox düzgün bir qərar idi. Misal üçün, müharibə başlayan kimi bəzi dövlətlər ikili standartlar tətbiq elədi. Çalışdılar ki, bizim silahla, sursatla təminatımıza bir problem yaratsınlar. Ancaq möhtərəm cənab prezidentin düzgün xarici siyasəti nəticəsində və daxili siyasət nəticəsində ki, bu vaxtında ki, naziri yaradıldı və ilk növbədə onlar bizi belə deyək, sursatla və mərmilərlə təmin etməyə başlandı. Artıq biz bu çətinliyi yaranmadı. Biz düşmənin məğlubiyyətinin səbəblərinə də danışaq. Bir halda ki, özümüzün qələbəmizin səbəblərini belə detallı izah edirik. Azərbaycan Respublikası Müdafiə Naziri olaraq, Ermənistanın məğlubiyyətinin əsas səbəbini siz nədə görürsünüz? Bilirsiniz, mən məlumatlar alıram, onlar çıxışlar eləyirlər orada. Onların hər bir rəhbərliyi çıxış eləyir. Deyir ki, bəzi şeyləri gözləmirdilər, bəzi şeyləri bilmirdilər. Bu qəbul edilməzdir. Necə yəni? Hər bir rəhbər qüvvələrin nisbi hesabatını bilməlidir.
Her gün biz bunu dakikleştiririk. Ele günün bugünü de. Ve her gün buna ait biz kararlarımızı kabul ediyoruz. Yani müxtəlif yollarla, keşfiyat yoluyla ve diğer yollarla biz bu məlumatı elde edirik. Bu esas məqamlardan biridir. Siz hansı dövlətlə müharibə şəraitindəsiniz, siz onların vəziyyətini bilmirsiniz. Bu başlamayan bir məsələdir. İkinci məsələ, düzgün öz qüvvələrinin qiymətləndirməsi. Bunda da problemləri olubdur. Açığını deyim ki, müharibənin 7-ci günü mən artıq hiss elədim ki, Ermənistan hərbi rəhbərliyi artıq idarəçiliyi itirir. Ordu rəhbərliyində idarəçiliyi itilir. İdarəçilik böyük bir anlamdır və əsas məqamlardan biridir. Mən sizə deyim ki, əgər siz maraqlansanız, bütün dünyanın orduların hərbi kitablarında, mülki dildən desək, biz deyirik ki, hərbi nizamlamalarında, sənədlərində idarəçilik əsas məqamlardan biridir. Bunun üçün böyük pullar xərclənir, bunun üçün böyük avadanlıq alınır, proqramlar yazılır, bu komanda kontrol sistem səviyyəsində qaldırılır. Bunu Azərbaycan ordusu elədi, biz keçən görüşlərdə mən bunu deyirdim. Və təbii ki, burada rəhbərlərin, idarə edənlərin, idarə bir nazir eləmir, idarə eləyir bu idarəçilik, məntəqlər, qərargahlar falan, bilik, bacarığı və idarəçilik olmalıdır operativ, dayaqlı, təhlükəsiz ki, heç kim müdaxilə eləyib dinlənməsin və s. Çox məqamlar var. Və bu müharibə göstərdi ki, Azərbaycan ordusunun, Azərbaycan silahlı qüvvələrin idarəçiliyi ən müasir səviyyədə qurulubdur. Və yüksək səviyyədə operativ qoşunları, hissə və birləşmələri döyüşdə idarə etməyə imkanı var idi. Deyim ki, mən bütün döyüş meydanlarını, döyüş meydanında nə baş verirdi, ekranda görürdüm. Və mən sizə deyim ki, Ali Başkomandan möhtərəm cənab prezident də bütün bunları şəxsən gün hər dəqiqə izləyirdi. Onun da buna imkanı var idi və öz tapşırığı və tövsiyələrini verirdi və biz bunu icra edirdi. Siz bir neçə dəfə qeyd elədiniz ki, səriştəsizlik var idi. Hərbi əməliyyatların idarə olunmasında düşmən tərəfdə pərakəndəli hökm sürürdü. Mən oradan buradan eşitdiyim məlumata görə onların hərbi əməliyyatlarına hətta kənardan müdaxilələr olurdu. Sizdə də belə bir məlumat var? Mən məlumat haqqında deməyəcəm. Ancaq bəzi hallarda əməliyyatların keçirilməsində belə bir qaranlıq məsələlər var idi. Məndə fikir yaranırdı ki, bunu təşkil edən hərbiçi deyil. Yəni, hərbiçi belə bir usulla əl atmaz. Bir misal çəkim, bizim bir döyüşlər vaxtı bir belə şeylə qarşılaşdıq. Komandir mənə məruz edir ki, cənab nazir hücum. Təbii ki, hücumun istiqamətini deyir, düşmən hansı qüvvə ilə hücuma keçir, öz qərarını deyir, mən bu qərarı ya təsdiq eləməliyəm, ya da öz tövsiyələrimi verməliyəm, ya da bu məndən əlavə dəstək istəyir, mənim tabiçimdə olan artilleriyadan ya aviasiyadan. Səsindən komandirin soruşdum ki, nəsə belə bir təhər məruz eləyirsən, nə məsələdir? Deyir, nəsə qaranlıq bir məsələdir. Doğrudan da mənim köməkçilərim həmən ucumu xəritəyə çəkirlər. Mən də yaxınlaşmışam, baxıram ki, mən gərə düşmənin niyyətini bilim ki, əks tədbir görüm. Baxıram, bu belə mənasız bir hücumdur. Necə mənasız? Mənasız hücumdur, yersiz hücumdur. Yəni ki, heç nə vermir bu hücum bunlara, bu istiqamətdə. Ona görə də mən çıxdım ərazidə danışam, mənə məruz elədilər ki, həmən vaxt mənim mavinim General Kərim Vəliyev ərazidədir. Dedim ki, birləşdirin onu mənə ondan. Danışdım General Vəliyevlə, deyirəm, nədir? Deyir, bunlar deyir, belə hücumun təşkilində çox qərarsızdırlar. Hücum nə artilleriya dəstəyi var, nə aviasiya dəstəyi var, cinahlar açıq, məqsəd aydın deyil. Deyir, biz gözləyirik, orada biz artıq hazırlığımızı görmüşdük. Artilleriyanın tapşırıqları var idi. Bunlar ateş alanına girən kimin, artilleriya bunları məhv edəcəkdilər. Üstündən bir neçə dəqiqə keçdi, mənə məruz elədilər ki, bütün texnikanı, tankları, döyüş maşınları, düşman ucumu diyandırdı, hamısını qoydular, qaçdılar. Axırda bir kişi maşına, son maşına mindilər, çıxdılar. Yəni, belə şeylər olurdu.
Ona görə də bizdə məndə elə fikir yaranıbdı ki, yəni ki, yəqin ki, burada kimsə müdaxilə elibdi. Ya da belə bir misal çəkim. Yəni kimsə müdaxilə elib, ola bilər ki, hərbiyə aid olmayan kimsə müdaxilə elib. Mən bilməyən şeyi demərəm. Bir misal da çəkim. Misal üçün. Mənə zəng elədi, dedilər ki, Paşayan çıxış elib deyibdi ki, erməni silahlı qüvvələri Cəbrayıldadır. Mən dedim, necə yana Cəbrayıldadır? Mən indi General Barxudarovla Cəbrayıldan danışıram. Yəni, öz xalqını aldadırdılar. Təbii ki, biz hər bir məlumatdan nəsə nəticə əldə edirik. Mən dərhal göstəriş verdim, Barxudarov Cəbrayılı əhatə edən yüksəkliklərdə mövqeylərini gücləndirdi və məruzə elədi ki, filan istiqamətdən düşmanın hücumu gözlənir. Biz orada görürük ki, cəmləşirlər. Düzdür, məruzəsində dedi ki, hücum hazırlaşan qüvvət çox azdır. Düzdür, mən o vaxt dedim ki, bəlkə bunlar döyüş kəşfiyyatı aparmaq istəyirlər, belə bir usul var. Dedi ki, məruzə eləyərəm, biz öz kəşfiyyatımızı da bu işə cəlb elədik və gördük ki, doğrudan da az bir qüvvə ilə onlar heç hücuma keçə bilmədilər. Bizim artilleri onları yerindəcə hamısını məhv etdi. Mən fikirləşirəm ki, yəqin ki, bu hərbiçilərə tapşırıq verib ki, gedin, nəyin basına olsun olsun, gedin, alın o şəhəri. Bunların da imkanları yox idi. Bunlar da belə bir hücumu imitasiyasını həyata keçirtmişdilər. Yəni, belə şeylər olurdu. Biz indi belə şeylər çox olurdu. Hamısını burada danışmağa uzun görmürəm. Azərbaycan Respublikasının Ali Baş Komandanı və Müdafiə Nazirinin fəaliyyəti o dövrdə, müharibənin gedişində, təbii ki, nəyi ki demək olar o səviyyədə. Soruşmaq istəyirəm sizdən. Olar mı cavablandırasınız? Olar. Əgər siz diqqətlə qulaq astınız, möhtərəm cənab prezident özü bunun haqqında məlumat vermişdi. İlk növbədə mən demək istəyirəm ki, ümumiyyətlə, müharibədə bütün Ali Başkomandanın rəhbərliyi ilə bütün Azərbaycan xalqı, bütün dövlət iştirak edirdi. Bütün dövlət qurumları iştirak edirdi. Bütün nazirlər iştirak edirdi, hökumət iştirak edirdi. Müxtəlif vəzifələri Ali Başkomandanın tapşırıqlarını yerinə yetirirdi. Mən bunu bilirəm, düzdür, öz sayəmə üzrə məşğul idim. Ancaq bilirəm ki, bütün nazirlər onu da deyəcəm. O ki, qaldı silahlı qüvvələrə. Hər gün Ali Başkomandan tam səhərdən vaxtını müəyyən eləyirdi. Silahlı qüvvələrin rəhbərləri Ali Başkomandanın qabulunda olurdular və məruzələrini eləyirdilər. Öz vəzifələrinə aid Müdafiə Naziri, Daxili İşlər Naziri, Xüsusi Xidmət Orqanlarının Dövlət Təhlükəsinin həm də Xarici Kəşfiyyatın rəhbərləri, həm belə deyək, Dövlət Sərhəd Xidmətinin rəisi, hər əsi öz vəzifəsinə uyğun məruzələrini eləyirdi, əməliyyatları məruzə eləyirdi, cənab prezident tapşırıqlarını verirdi, baxırdı, düzəlişlər eləyirdi, ya təsdiqləyirdi, ya belə göstərişlər verirdi. Yəni, bu işçi qaydada bu belə həyata keçirilirdi, həm də axşam. Gün ərzində olurdu ki, təcil olanda qəbul eləyirdi, ya da telefondan biz məruzə eləyirdi. Mən sizə dedim, Azərbaycan ordusunda, Azərbaycan silahlı qüvvələrində müasir idarə edilmə sistemi qurulubdur. Ali Başkomandanın qarşısında bütün döyüşlər gözü qabağında keçirdi və dərhal lazım olan, nəsə düzəliş lazım olanda o tapşırıqlarını verirdi və biz də onu icra etməyə çalışırdıq və icra edirdik. Müharibədən sonra aparılan analiz nəticəsində nələr üzə çıxdı? Gələcəkdə ordumuzun daha uğurlu döyüşməsi üçün istər taktiki, istər strateji yeniliklər? Mən bu suala belə cavab verirəm. Artıq bu tapşırığı bir neçə ay bundan qabaq möhtərəm cənab prezident tərəfindən almışdıq. Hər bir müharibənin hər bir gününü, hər bir əməliyyatı biz təzədən təhlil edərək bir sənəd hazırlamışıq, artıq yekunlaşdırırıq. Hər bir qoşun növün, hər bir günün taktikasını, hər bir günün nəticəsini, hər bir silahın tədbiqi və onda olan noksanlar. Elə məsələlər də var idi. Elə məsələlər də var idi. Bu da təbii idi. Bilirsiniz ki, döyüşlər gedən vaxtı bir neçə ləngimələr də olmuşdu və cənab prezident tam haqlı olaraq hətta özü də gəldi idarə etmə məntəqəsinə və bəzi komandirlərə iradlar tutdu, tapşırıqlarını verdi və xəbərlər elədi. Yer gəlmişən bu cənab Ali Başkomandanın ilk sərt əmqadında. Bəli, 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 bəli. Və sonra da tədbirini də gördü. Yəni, mən demək istəyirəm ki, biz
her bir meseleni tahlil ediyoruz, neticeler, neticeleri senetleştiriyoruz ve bu noksanları aradan kaldırması için hansı işler görmeli artık onları senetleştiriyoruz, planlaştırıyoruz ve bir neçe meselede artık belə deyək, tedbirler görmeye başlamış. Tabii ki ben onları diyebilmem, bunlar sirdi. Ancak bununla yanaşı siz bilirsiniz ki Möhtərəm Cənab Prezident çıxışların birinde dedi ve bize artık resmi şekilde tapşırıq veribdi ve biz bu istiqamette işlerimizi artık xeyli iş görmüşük ki Azerbaycan ordusunu Türk Silahlı Qüvvələrinin modeline uygun qurulması. Ve elə burada da mən gəlmək istəyirəm Şuşa bəyannaməsinin üzerine. Mən Şuşa haqqında ayrıca soruşacağım. Bu bizim Azərbaycan Silahlı Qüvvələrinin tarixinin ən yəqinki şərəfli səhifəsidir. Biz o əməliyyatdan danışacağıq. Amma bir halda ki, Türk-Azərbaycan Silahlı Qüvvələrinin inteqrasiyasından hansısa bir şəkildə daha çox əməkdaşlıq eləməsindən danışırıq, onda mən mütləq soruşmalıyam. Azərbaycan ve Türkiyə Silahlı Qüvvələrinin İnteqrasiyasını siz necə görürsünüz? Ümumiyyətlə bu prosesin gelişi barədə. Ümumiyyətlə çox mühüm bir tarixi bir sənəddir. Kars müqaviləsi ilə eyni bir belə deyək vaxtda, yəni ki 100 ildən sonra 21-ci ildə imzalanması da çox bir tarixi bir məqamdır. Yəni ki orada da sənəddə də bu göstərilir Kars müqaviləsinin şərtlərinə uyğun olaraq. Mən demək istəyirəm ki bu bəyannamədə hərbi əməkdaşlıq bir millət, iki dövlətin, iki ordusunun yüksək səviyyədə inteqrasiyasını təşkil etməyə işarə edir. Azərbaycan ordusu ilə Türkiyə Silahlı Qüvvələrinin əməkdaşlığı yüksək səviyyədə idi. Müxtəlif sənədlər var idi, qanunlar qəbul olmuşdu. Ancaq bu sənəd artıq tam ən yüksək səviyyədə iki ordunun inteqrasiyasını göstərişidir. Və artıq bütün əməliyyat planlarının uyarmasıdır, birgə fəaliyyətdir, bütün hamısı bunlar orada göstərilibdir. Ən populyar söhbətlərdən biri müharibənin gedişində və müharibə ərəfəsində Türkiyənin Azərbaycana dəstək verməsi mövzusu oldu. Və biz təbii ki, bu mövzuya toxunuruq. Bu dəstək nə dəstəkdir belə? Türkiyənin mənəvi dəstəyi, siyasi dəstəyi aydındır. Hərbi dəstək. Hərbi dəstək. Hərbi dəstəkdən danışaq. Müxtəlif söhbətlər mən eşidirəm. Bilirsiniz, mülki dildən desək, müharibə bir silahlı qüvvələr üçün bir imtihandır. İmtihanı verdik biz. Ancaq imtihana bizi hazırlayırdı Türk Silahlı Qüvvələri. Bizim zabitlər orada təhsil alırdılar, hərbi təhsil alırdılar. Bizim hissə və birləşmələr orada təlimlər keçirdilər. Və siz, əgər xatırlıysınızsa, Möhtərəm Cənab Prezident keçən il çıxış eləyərək hərbi əməkdaşlıqdan deyəndə dedi ki, ancaq 2019-cu ildə 13 iri miqyaslı birgə təlimlər keçirilibdi. Bu təlimlər niyə keçirilirdi? Burada Türk Silahlı Qüvvələrin zabitləri bizim zabitlərin hazırlığını, bizim hərbi birləşmələrin döyüş hazırlığını daha yüksək səviyyə qaldırması üçün bizə dəstək olurdular, təlimlər keçirdilər. Hətta belə usul var idi ki, bir qurumlar, bir taburlarla, bir-iki taburla tam şəkildə göndərilirdi Türkiyəyə və orada Türkiyə Silahlı Qüvvələrin təlim mərkəzində təlim keçirdilər. Yəni, Türk Silahlı Qüvvələrin mütəxəssisləri, ona görə ki, bilin ki, orduda minlərlə peşələr var. Minlərlə. Ona görə də bunların hazırlığı çox önəmlidir. Döyüş hazırlığı, mənəvi psixoloji hazırlığı, təcrübə bölüşməsi. Bilirsiniz ki, Türk Silahlı Qüvvələri dünyanın ən güclü silahlı qüvvələrindən biridir. Və bizim şansımızdır. Dilimiz, dinimiz, kökümüz eyni. Və biz bundan bəhrələnirik. NATO-nun ən güclü ordularından biridir. Suriyada və digər dövlətlərdə uğurlu əməliyyatlar keçirdirdi. Mən keçən dəfə də yadınızda deyirdim ki, biz bu təcrübədən bəhrələnirik, öyrənirik. Və təbii ki, müharibə hazırlığında Türk Silahlı Qüvvələrinin dəstəyi əvəzsizdir. Bəs Pakistan? Mən deyim ki, bizə yaxın olan dövlətlərdən biri də Pakistan İslam Respublikasıdır. Bizim onlarla yaxşı hərbi əməkdaşlığımız var, həm təhsil sahəsində, həm texniki sahəsində. Və mən deyim ki, bizim, mən özüm də bir neçə dəfə olmuşam Pakistanda. Mən orada parada getmişdim və necə Pakistan xalqı Azərbaycan xalqının nümayəndəsini dəstəkləyirdilər, qarşılayırdılar.
çok yüksek seviyede. Hatta Azerbaycan dilinde orada diktir paratta ilan edildi ki can Azerbaycan. Bilin ki Pakistan halkı Azerbaycan halkına çok yakın halktı. Biz onu kardeş halkı deyirik ve bilin ki burada müharibə vaxtı ve müharibədən de sonra hem şehirlerde hem kentlerde Möhtərəm Cənab Prezident bunu xüsusi qeyd elədi ki Azerbaycan, Türkiye bayrakları ile yanaşı Pakistan bayrağını da ucaldırdılar. Azerbaycan halkı. Yani bu halkın belə deyək, öz münasibətinin nümayişidir. Orada da biz bunu gördük. Hərbi əməkdaşlıq sayesinde mən dedim, indi bilirsiniz ki bu yaxınlarda Pakistanın quru qoşunlar komandanı General Bajwa buradaydı. Biz onunla çox səmərəli görüşlər keçirdik. Onu Möhtərəm Cənab Prezident kabul elədi. Bizim əlaqələrimizdən danışdı. Bizim əməkdaşlığın necə görürük istiqamətini çatdırdı. Bizim istəyimizi çatdırdı. Və mən sizə deyim ki, burada olaraq General Bajwa qərar artıq kabul elədi. Bir neçə məsələsini mən deyə bilərəm. Təbii ki, bilirsiniz ki, Qarabağda mina təmizləmə məsələsi var. Həcim böyükdür. Biz çalışırıq. Türkiye bu işte bize destek verir. Təbii ki, biz kardeş Pakistan'dan da bu desteği gözlüyürük ve ben bilen bu mesele həll olunubdur. Yaxın vaxtda bunlar bize destek olacaklar. Diğer meselesi, çox meseleler var. Misal üçün çekim ki, bilirsiniz ki, Pakistan ordusunun dağlarda döyüş təcrübəsi çox yüksəkdir. Bacarıqlıdırlar. Ben müharibəni demirəm. Ümumiyyətlə, bilin ki, əgər ordu varsa onun planları var. Lazım oldu istifadə edir. Ona göre de indi bizim əsas tertiblenmiş yerler dağlardır. Ve biz tabii ki Pakistan'ın təcrübəsindən, yani onların birlik ve bacarıqlarından öyrənmək istəyirik, istifadə eləmək istəyirik. Bir məsələyə də toxunum. Möhtərəm Cənab Prezidentin tapşırığı ilə 3 qardaş dövlətin birgə təlimləri keçirilməlidir və artıq qərar qəbul olunubdur. Azərbaycanda Azərbaycan, Türkiyə və Pakistanın xüsusi təyinatlı qüvvələrin sentyabr ayında təlimləri gözlənilir. Biz buna hazırlığımızı görürük. Artıq ekspert qrupların bir qismi Azərbaycandadır. Təlim alanını yoxlayırlar və harada ərazidə keçəcəklər və bizim hazırlığımızı yüksək qiymətləndirirlər. İnşallah, Cənab Nazir, biz indi söhbətimizin elə bir yerinə gəlib çatırıq ki, Şuşa əməliyyatıyla danışmaq, qalib, müzəffər Azərbaycan Ali Baş Komandanın rəhbəri altında silahlı qüvvələrimizin qələbəsini şərh edən Cənab Nazirin dilindən eşitmək istəyirəm. Şuşa əməliyyatı haqqında biraz ətraflı danışaq. Hər şeyi danışa bilməyəcəyik, ona görə ki, əməliyyat indiyə kimi məxfidir. Ancaq bir neçə məsələlərə mən toxunmaq istəyirdim. Cənab Prezident Şuşa əməliyyatının təşkilində bir neçə ciddi tapşırıqlar vermişdi. Və o tapşırıqların birini mən demək istəyirəm, Cənab Prezident xüsusilə tapşırdı ki, əməliyyatın planlaşdırılması və həyata keçirilməsində nəzər almaq lazımdır ki, Şuşa bizim mədəniyyət mərkəzimizdir. Yəni, burada bizim bir neçə çətinliyimiz var idi. Ondan ibarət idi ki, birinci biz artilleriyadan güclü istifadə edə bilməyəcəkdik. Düzdür, biz Şuşa ətrafında olan Ermənistan qoşunları artilleriyadan darmadağın etdik. Onlar çox böyük itki verdilər. Həm canlı qüvvədə, həm texnikada. Əgər baxıbsız, internetdə də bir şəkil var, bile səpələniblər yol boyu, o Laçın koridorudur. Bir də böyük zərbə yendirildi və orada onlar cəmləşdirmişlər, qüvvələri orada məhv edildilər. Yəni, biz öz doğma şəhərimizi vurmurduq artilleriyla. Bu da bizim təbii ki, əməliyyatı həyata keçirtməyə çətinlik yaradırdı. Xatırlayırsınızsa, həmən ərəfədə havalar da buludlu keçirdi. Ona görə də Şuşa əməliyyatı vaxtı biz belə deyək, pilotsuz uçuş aparatlardan da istifadə edə bilmədik və kəşfiyyatın da aparılmasında çətinliyi var idi və bizim belə deyək, təyyarələrimizdən, helikopterlardan da istifadə eləmədik. Şuşa əməliyyatı mən deyəndə, siz deyəndə siz Şuşanı nəzərdə tutursunuz. Ancaq Şuşa əməliyyatı bir Şuşanın özünü daxil deyildi. Əvvəl ətraf söhbəti olmalı idi, sonra Şuşa. Biz artilleriyle, aviasiyadan ətrafı işlədik necə lazımdır, hər şey.
Ancak tabii ki ben size dediğim gibi bu bizim şehriydi, bizim tarihi abideleriydi. Ona göre de biz orada praktiki olarak bu çetinliğinden üzleştik. Artilleri istifade edemedi, aviyasyon istifade edemedi. Buna yanaşı. Ben hususi qeyd etmek istedim ki, Şuşa əməliyyatında bütün qoşun növlərin belə deyək, yüksək peşəkarlığını mən gördüm. İlk növbədə mən deyim ki, bizim indi mən eşidirəm mətbuatda onların adı çəkilmir. Onlar da istəyərlər ki, onların adı çəkilsin. Mən buradan deyirəm ki, bizim mühəndis qoşunları, istəkən mühəndis qoşunları qısa bir müddətdə, hətta mən mütəxəssislərlə danışıram, indi oradan yol da çəkildilər. İnanılmaz bir iş görmüşdülər onlar, qəhrəmanlıq göstərmişdilər. Qısa bir müddətdə yol çəkdilər. Bu yol ermənilər üçün bir şok oldu. Onlar bizim əsas Şuşaya, əsas hücum istiqamətimizi ayrı yerdən gözləyirdilər. Güclərini ayrı yerdə cəmləşdirmişdilər. Bizim, belə deyək, mühəndis qoşunların qəhrəman əskərləri və zabitləri qısa bir müddətdə yol çəkdilər. Bu bir. Burada bizim qəhrəman topçulardan demək istəyirəm. Yəni, hətta böyük bir hərbi mütəxəssislər, hörmətli hərbi mütəxəssislər keçmiş kadrlara baxırlar, deyir ki, Zakir Paşa bu tapanca kimi vurur? Yəni, top 60 kilometrə, 30 kilometrə dəqiqliklə vurur. Yəni, bu yüksək qiymətdə, əgər belə hörmətli hərbiçinin, mən indi gizlətmirəm, mən böyük hörmətim var Türkiyə Silahlı, Türkiyə Milli Müdafiə Nazirinə, o çox təcrübəli, dünyada tanınmış bir hərbi mütəxəssisdir. İndi müharibədən sonra kadrlara bax, bir neçə kadrı göstərdi, deyir ki, Zakir Paşa bu tapanca kimi vurur? Yəni, dəqiqliyi qiymət. Yəni, topçular, yol çəkilmişdi, ancaq hava şərəti yaxşı deyildi. Bu palçığın içində ağır topları usta yüksək peşəkarlıq göstərib müxtəlif yerlərə çıxartmışdılar və belə deyilir, dəqiqliklə Şuşa ətrafındakı erməni qoşunlarına zərbələri yendirmişdilər. Kəşfiyyat birlikləri, həmlə birlikləri və təbii ki, bizim elitar qoşunlarımız, xüsusi təyinatlar Şuşada əməliyyat keçirmişdilər. Yenə də deyirəm ki, çox müraciətlər var, maraqlanırlar əməliyyatla, təşkili ilə, planlaşması ilə. Təbii ki, biz onu deyə bilmərik, o məxfi bir məlumatdır. Bununla yanaşı, mən deyim ki, həm Şuşa əməliyyatı, ümumiyyətlə, vətən müharibəsi Ali Başkomandanın rəhbərliyi ilə torpaqların işğaldan azad olması bu Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq. 4-cü sənaye transformasiyası dövründə yaşayırıq və artıq yüksək texnologiyalar həyatımızın bütün sahələrinə nüfuz edib. Müharibə təcrübəsindən çıxış edərək, silahlı qüvvələrimizdə hansı yeni qoşun növləri və birləşmələrin yaranmasını siz gözləyirsiniz? Yəni, bu da məxfi məlumat daşıyır. Yəni, ona görə də mən... Amma gözləyirsiniz. Yəni, indi... Aydındır. Onda icazənizlə mən Şuşadan danışdınız. Yadıma cənab prezidentin Ağdam əməliyyatı barədə də dedikləri düşdü və istəyirəm elə bu barədə də danışaq. Burada sir yoxdur. Ali Başkomandanımız barədə danışaq. Erməni silahlı qüvvələri, erməni hərbi siyasi rəhbərliyi həmişə Azərbaycan ordusunun hücumunu Ağdam tərəfindən gözləyirdilər. Və bütün güclərini Ağdam ətrafında müdafiənin təşkilinə sərf etmişdir. 97 min de mina qoyublar da ora. Minalardan da başqa getməlidir ora. Çox böyük əskəri və əskəri gücü orada saxlayırdılar. Bu da yenə də bunların hərbi rəhbərliyin sərisizliyindən söhbət aparır. Yəni, biz də təbii ki, bu məsələləri hamısını nəzərə almaqla əsas zərbə istiqamətimizi ayrı yerə yönəltdik və planlarımızı dəyişdik. Və döyüşlər nəticəsində, düzgün planlaşdırılması nəticəsində
düzgün belə deyək, döyüşlər nəticəsində biz müharibə vaxtı bir gücümüzün bir qismi ilə Ermənistan ordusunun Ağdam istiqamətində yerləşən qüvvələrini blokladıq. Bilmirəm, bu sözü düz dedim ya yox. Yəni, biz elə şərait yaratdıq ki, bunlar hərəkət eləyə bilmədilər. Nə hansısa qoşu, istiqamətə dəstəyə gələ bilmədilər, hətta biz Şuşa əməliyyatı keçirəndə onlar artıq oraya dəstəyə gələ bilmədilər. Bizim əməliyyatımızın nəticəsində həm su qovuşandan, siz xəritəyə baxsanız, həm Xocavənd tərəfindən bizim hərəkətimiz bu qruplaşma praktiki olaraq müasirəyə düşmüşdü. Bizim əgər müharibə bir neçə gündə davam eləsəydi, ermənilər də bunu yaxşı bilirdilər. Bunlara artıq ruslar izahat edirlər ki, sizi nə gözləyir. Yəni, bir neçə gündən sonra bütün bu qruplaşma müasirəyə düşmüşdü. Tam. Praktiki olaraq müasirədəydilər. Və biz artıq, mən tapşırıq vermişdim, biz bütün toplarımızı, ateş yayım sistemlerimizi o ətrafa cəmləşdirirdik. Bir neçə gündən sonra hücum zat olmayacaqdı. Praktiki olaraq bütün o ərəzi artilleriyle şumlanacaqdı. Orada biri də salamat çıxmayacaqdı. Ona görə də bunu başa düşüb, Cənab Prezident bunu ətraflı demişdi. Bunu başa düşüb onlar kapitulyasiya qol çəkdi. İndi Cənab Prezident düz dedi, harada çəkdi biz bilmirik. Ancaq çəkdi. Artıq müharibə başa çatıb. Artıq çağırıçılarımız deməli ordu sıralarına çağırılırlar. Tərxis olanlar tərxis olunurlar və eyni zamanda belə bir söz var, deyirlər ki, müharibə cəbhədə bitir, amma qazilərin yarasında sızlamaqla davam edir. Bu baxımdan Azərbaycan Müdafiə Nazirliyinin şəhid ailələrinə, qazi ailələrinə münasibəti barədə də soruşmaq istəyirəm. Bugünləri vəziyyət necədir? Çox yaxşı sualdır. İlk növbədə mən deyim ki, Cənab Prezidentin və hörmətli birinci vitsi prezident diqqət və qayğısı nəticəsində çalışılır ki və böyük işlər görülübdir. Qazilərin problemlərini həll eləsinlər. Müxtəlif, bilirsiniz ki, fondlar yaradıldı və ən müasir avadanlıq gətirdi. Bilirsiniz ki, ən müasir protezlərlə təmin olunurlar. Daima ictimaiyyətə bu məlumatlar verilir. Qardaş Türkiyə müalicəyə göndərilirlər. Bunların sosial müdafiəsi məsələləri həll olunur. Təbii ki, Müdafiə Nazirliyi də öz tərəfindən üzərinə düşən bu məsələdə diqqət və qayğı. Bizim hərbi hissələrin nümayəndələri şəhidlər ailələrindən görüşürlər. Mənəvi dəstək olurlar. Digər tərəfdən çalışırıq bizim belə deyək, tədbirlərə dəvət eləyək və digər. Yəni ki, imkan dərəcəsində biz necə deyilir, öz tərəfimizdən bunlara diqqət və qayğı göstəririk. Ancaq əsas diqqət və qayğını yüksək səviyyədə Azərbaycan dövləti göstərir və biz bunun şəhidiyik. 44 günlük vətən müharibəsi həm də xalq müharibəsi idi, ümumxalq müharibəsi idi və mən cəbhə bölgələrində olarkən adi insanların Azərbaycan döyüşçüsünün, Azərbaycan hərbçisinin olan diqqətindən, qayğısından tutmuş müxtəlif nazirliklərin, müxtəlif şirkət rəhbərlərinin də bu proseslərə öz qatqılarını verdiyinin şahidi olmuşam. Azərbaycan döyüşçüsü, Azərbaycan silahlı qüvvələrinin, Azərbaycan hərbçisinin indi reaksiyasını bilmək istəyirəm. Siz bu dəstəyi necə hiss edirdiniz? Mən yenə də deyirəm ki, müharibəni udub Azərbaycan xalqı. Müzəffər Ali Başkomandan başda olmaqla Azərbaycan dövləti, Azərbaycan hökuməti, Azərbaycan silahlı qüvvələri. Burada çox önəmli bir məsələ idi ki, bütün xalq Ali Başkomandan ətrafında sıx birləşərək müharibəni apardı. Yüksək vətənpərvərlik nümayiş etdi. Buna yanaşı bizim silahlı qüvvələrə imkanı dərəcəsində bütün dəstəyi verdi. Söhbət bir yardımdan getmir. Düzdür, kimin imkanı vardı, hamısı çalışırdı. Hətta mənə məruzə eləyirdilər, biz Daxili İşlər Nazirliyi ilə bir yerdə postlar qoymuşduq, təhlükəli alanlara gəlib çıxırdılar. Ki, ancaq istəyirdilər ki, nə iləsə dəstək olsunlar. Biz bunu çox yüksək qiymətləndiririk. Azərbaycan əskəri bunu daima hiss eləyirdi. Mən burada
dövlətin və hökumətin də fəaliyyəti haqqında demək istəyirdim ki, bütün nazirliklər, qeyd etmək istəyirəm, möhtərəm cənab prezidentin tapşırığı ilə silahlı qüvvələrin fəaliyyətinə dəstək olmuşdular. Səhiyyə Nazirliyi, Yüksək Rabitə və Yüksək Texnologiya Nazirliyi, Dövlət Gömrük Komitəsi, belə deyə, Azal, deyim də, hamısını bəlkə də kimisə burada adını çəkmədim. Mən deyim, bütün nazirliklər möhtərəm cənab prezidentin tapşırığı ilə, dəstək elədiyi planla müharibədə iştirak edirdilər və Azərbaycan silahlı qüvvələrinə dəstək olurdular. Biz sizi ilə çox geniş bir söhbət elədik və bu yəqin ki, qürur, şərəf, vüqar söhbəti idi məndən ötürü həm də. Ona görə ki, biz sizi ilə bütün müsahibələrimizi həmişə nə ilə bitirirdik, yadınızdadırsa. O gün olsun ki, Azərbaycan Silahlı Qüvvələri ərazi bütövlüyümüzü bərpa eləsin, biz sizlə Şuşada müsahibə eləyək. Adətən bunlar arzular idi, diləklər idi və artıq belə bir arzu yoxdur. Və bu, eyni zamanda məndə qəribə bir sual yaradır. Azərbaycan Silahlı Qüvvələrinin hədəfi Qarabağı azad eləmək idi. İşğaldan qutarmaq idi ətraf rayonları. İndi artıq bu hədəfə çatılıb. Azərbaycan ordusunun indi həmişə olduğu kimi yüksək formada olması üçün, müasir standartlara cavab verməsi üçün, yəqin ki, yeni çağırış yaranmalıdır. Bu çağırış nədir sizcə və nə olmalıdır? Bu, yaxşı sualdır, aktual sualdır. Mən sizə deyim ki, təbii ki, biz işğaldan torpaqlarımızı azad etdik. Ali Başkomandanın rəhbərliyi ilə öz ərazi bütövlüyümüzü bərpa etdik. Bir neçə məsələlər var, biz indi onlarla məşğuluq bu sərhədlərlə əlaqədar. Dövlət sərhəd xidməti ilə birgə biz Azərbaycan dövlətin sərhədlərinə çıxmışıq. Orada hansısa mübahisəli bir ərazilər var. Bizə aydındır ki, bu bizim ərazilərdir. Bunu biz, Ermənistan sayır bu mübahisəli ərazidir. İndi bu məsələləri həll eləmək üçün hələ görəsi işlər çoxdur. Bununla yanaşı təbii ki, Azərbaycan ordusunun yeni planları olmalıdır. Yeni vəzifələr müəyyən edilməlidir, yeni hədəflər müəyyən edilməlidir və buna uyğun olaraq Azərbaycan ordusu öz xidməti döyüş fəaliyyətini təşkil eləməlidir və döyüş hazırlığını təşkil eləməlidir. Buna aid olaraq möhtərəm cənab prezidentin silahlı qüvvələrin Ali Başkomandanın tapşırıqları var. Bu istiqamətdə də işlər gedir. Bir məsələyə toxunmaq istəyirəm. Dəfələrlə Ali Başkomandan çıxışlarında qeyd edilibdir ki, bizim xalqın torpağında gözümüz yoxdur. Ancaq öz torpaqlarımızı bir qarışını da heç kimə verən deyilik. Ona görə də tam şəkildə bir neçə məsələlər var. O həll olunan sonra mən hesab edirəm ki, Azərbaycan ordusunun əsas vəzifəsi Azərbaycanın ərazi bütövlüyünü qorumaq, Azərbaycanı müdafiə etmək. Mən sizi Azərbaycan Silahlı Qüvvələrinin yarandığı gün və Azərbaycan Silahlı Qüvvələrinin bayramı münasibətən təbrik edirəm bir daha, cənab nazir. Özümü də bu müsahibəni aldığıma görə təbrik edirəm. Çünki sağ olun, mən də sizi təbrik edirəm. Sağ olun.